Rəbbimizə şükürlər olsun. Gözəl bir Ramazanda bu gün artıq ikinci orucumuzdur. Bəli. Uca Allah atala bu gözəl Ramazan günündə uca alt arzum odur ki, Uca Allah atala kimin nə istəyi varsa, istəyini arzusuna çatdırsın. Amin yaşa mə. Uca Allah atala oruclarımızı qəbul eləsin, dualarımızı qəbul eləsin, sıxıntılarımızdan qaldırsın. Amin. Uca Allah bu Ramazanı bütün ömrünün sonuna qədər elə xeyirli bərəkətli etsin ki, Hər zaman fərəh, səadət, xoşbəxtlik, gözəllik çərçivəsində ola. Amin yaşar mərmən. Uca Allah tələ dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Amin. Hər zaman onlar üçün dua etməliyik. Həyatda olanların da Uca Allah tər ömürlərini uzun, xeyirli, bərəkətli eləsin. Amin. Uca Allah təala vətən mübarizəsində şəhid olanların şəhadətini qəbul eləsin, dərgahında uca məqama yetişdirsin. Amin. Buydu Allah təala bu gözəl vətənimizi qorusun, əskərlərimiz qorusun. Hər zaman xoşbəxtlik içərisində yaşayaq. Əmin-amanlığımız daimi olsun. Rəbbimizə həm də olsun gözəl bir Ramazandayıq. Yəni Ramazanın hamısı gözəldir. Bu ilki Ramazan çox insanlar, yəni yeni başlayıb, amma daha çox sanki belə ə, bəlkə də bu 2 il ərzində koronadan çıxandan Əli. sonra mə, oldu, pandemiyadır övründə oldu bəzi Yəni e, deyək ki, məcəzə getməyə. Amma indi elə bir fərəh var ki, insanlarda sanki e, ilk dəfə yaşayır, yaşanmış kimi belə hər kəs sevinci alıb dal. Yəni həqiqətən də mən özüm də bunu hiss etdim, insanların da görürəm belə çox fərəhdilə. Bu il çox, çox, çox belə oruç tutanların e, sayı çox. Belə maşallah canı dildən oruç tutanlar, sevinərək tutanlar sanki bu Ramazan daha çox bərəkətlidir. Allah həm də olsun. Həqiqətən də Ramazanların hamısı bərəkətlidir. Onu görə Ramazan ayı çox gözəl bir aydır. Ramazan ayı Quran ayıdır. Yəni ona görə bu ayda baxın bir insanın, bir müsəlmanın bu ayda bir proqramı olmalıdır. Yəni nədir proqramı? Yəni Quran oxumağa vaxt ayırsın, namaza vaxt ayırsın. Yəni iftara kəsiblərə imkanı var, iftar versin. Allahı çox zikr etsin. Çünki Ramazan əziz bir qonaqdır. Elə bir qonaqdır ki Baxın, buna görə hər bir insan, hər bir mömin sevinir və bu günü gözləyirdi 1 ildir. <laughs> Düşünün bir insanın evinə gözəl bir misal çəkirlər. Bir insanın evinə ən əziz, ən sevdiyi qonaq gələndə nə edir o insan? Əlbəttə ki, evində onu ən gözəl yer ayırır, əgər qalacaqsa, ən gözəl yeməkləri Mənim. bişirir, ən gözəl süfrəni açır, Mənim. evini bəzeyir. Sevinç, ən sevdiyim qonağım gəlir deyə. Baxın, Ramazan məğer ən sevimli qonaq deyil. Rəbbimizin ən sevimli qonağıdır. Elə bir qonaqdır ki, bu qonağın haqqını vermək lazımdır. Çünki bu qonaq tez gəlir, tez gedir. Bir də görəcəyi ki, Ramazanın sonuna yetişmişi. Ona görə də bu Ramazanın qiymətini, dəyərliyi, yani Ramazanın dəyərini bilmək lazımdır. Ona görə ki, elə bir dəyərlidir ki, Allah dərgahında Rəbbimiz rəhmətini bolbol bol paylayır, günahları bağışlayır, dərəcələri yüksəldir, cənnət qapılarını açır, günahları bağışlayır. Ona görə də bir insan öz nəfsini cür ovlamalıdır. Həmçinin Ramazan Qurana aiddir. Ona görə də bu ayda digər aylara nisbətən daha çox Quran oxumalıdır. Baxın alimlərdən birisi Ramazan ayında o qədər Quranı xətmələrdi. O qədər Quranı xətm edərdi. Baxın deyək, Ramazan ayında bəzi alimlər ancaq Quran oxumağa özlərini verərdilər. Ramazan ayında nafilə ibadətlərindən çox Quran-Kərim oxuyardı bəzi sahiblər. Yəni Quran tilavəti, Quran oxuma, həmçinin gecə namazları. Baxın deyir ki, Abdullah ibn Mesud bir gün Allah rəsuluna dedi ki, "Allahım, Quran oxu" dedi. "Dedim, Quran sənə nazil olduğu halda onu mən sənə oxuyummu?" dedim. O, "Onu başqasından dinləməyi sevirəm" dedi. Onun Nisa surəsinin bu ayələrini oxuyurdum. Ey Rəsulum, hər ümmətdən peyğəmbərini bir şahid gətirəcəyimiz və səni də onlara şahid təyin edəcəyimiz zaman nəcir olacaq? Yəni digər imansızların halı. Nisa surə 41-ci ayə. ayəsinə çatana qədər oxudum. Bu dəfə mənə dedi ki, bu qədər kifayətdir. Ona dönüb baxanda gözlərindən yaşlar axdı. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. O gün görək ki, Quran-Kərim oxuya bilmirsənsə üzünə dinlə. Dinləyən də oxuyan qədər savab qazanır. Çünki Allahın kəlamını dinləyirsən. Quran-Kərimin Ramazanda xüsusi də təsiri vardır. Düşünün, Quran-Kərimi oxumaq, dinləmək, Ramazanda onun tə təsiri tamamilə başqadır. İnsan həzz alır. Qalbən Allahın kəlamlarını dinləyir. Quran oxuyan qarilər çox evində qoy dinlə tərcüməsini oxu. Ona görə nədir? Baxın, deyir ki: Allah bu ayədə buyurur ki, indi siz bu kələmə Qurana təəccüb edirsiniz. Həm gülürsünüz, həm ağlamırsınız. Necm surəsi 59 60-cı ayə. Yəni bu ayəyə enəndə Məkkədəki peyğəmbərimizə qarşı düşmənçi edənlər, məhkəmə bücükləri bəzən gülürdülər, bəzən yəni peyğəmbərimiz sallallam Quran oxuyarkən Yəni sanki istehzə edirdilər. Allah Tala Necm surəsini bu ayəsini endirdi. İndi siz bu kəlamı Qur'anə təəccüb edirsiniz, həm də gülürsünüz, heç ağlamırsınız. Ayəsinin aslı olduqda deyir ki, sufə əhli, yəni sufə əhli kim idi? Məddənədə yaşayan Kəsiblər ki, qalmağa yerləri yox idi. Onlar Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin məscidində qalırdılar, bir yer ayırmışdı. Onlar sədaqələyənlə dolanırdılar, ta imkanlar olana qədər. Di bu ayəyə eləndə də suffu əhlidə göz yaşları yanaklarından axana qədər ağladılar deyir. Yəni baxın. Yəni Allahın kəlamı nə qədər insanların qəlbinə təsir edir. Deyək ki, baxın Allahın peyğəmbəri sallallahu əleyhi və səlləm Onlar ağladıqları eşidə o da onlarla bərabər ağladı. <laughs> Onun ağlamasını eşidəndə biz də ağlamağa başladık. Bundan sonra Allah Rəsulu dedi ki, Allah qorxusundan ağlayan kimsə cəhənnəmə girməz buyurdu. Qurani-Kərim insanlara qəliblən nə gözəl sevinclər verir. Həqiqətən də Ramazan, baxın Ramazanda bu bərəkəti insan daha çox hiss edir. On görə Ramazan ayı bərəkətdir, rəhmətdir, xeyirdir. Bu ayda Çox-çox insan istifadə etməlidir fürsətdir deyək Ramazan baxın nə gözəl bir söz. Dünya sərhoşluğundan oyana bilməyən insan üçün bir xəbərdarlıq və oyanma şansıdır. Bəzi insan ayıla bilmir ilərinə. Ramazan sirkələyir onu. <laughs> Ayıl. İnsan dünya həyatı yəni həyatının şirin və gözəl olduğunu, lakin keçici olduğunu dildə dildə çox gözəl bilir. Lakin bir çox hallarda bunu öz qəlbində təsəvvür edə bilmir. Nəmlərlər vardır, saxta olmasa zənginlikdir, sonu yox olmasa. <laughs> Dünya məşğuliyyəti insanı dey aldatmasındır. Ramazan bunun xatlamağımızı bizlərə, yəni Allah onun üçün seçib bu ayı xatırladır və uca Allah'a qəlbimizi cəmləməyimizi yönləndirir. Onu görəndə nədir? Ramazan baxın, nə gözəl bir Nə məhddir. Ona görə də Ramazan Allaha sığınmaqdır. Allaha onun dinə sığınan şəxs şübhəsiz ki doğru yola yönəldilmişdir. Allah Rəbbimiz Quran-Kərimdə buyurur. Həqiqətən də bir insan Ramazanın gözəlliyini, qazancını, böyüklüğünü, mənfəətini hiss etməlidir qəlbində. Nur saçan bir qonaq, xoş ətirli bir ay, gözəlliyi həddə sığmayan, xeyrləyi sayılmayacaq qədər çox olan İnsan bunu bax, hiss etməlidir qəlbən. Ramazan bu demək idi. İnsanları mənəviyyata, Allaha bağlayan bir ay. Ona görə də Ramazana qovuşdurduğu üçün Rəbbimizə çox-çox şükr etməli, həm də səadətlə olsun ki, biz bu ayda həyatdayıq. Onda görə də Ramazan bəs bizdən nə istəyir? İstəyir ki, əbədi həyatı xatırlayaq. Ramazan necə gəlib keçirsə, dünya həyatı da baxın su kimi axıb keçir. Elə bir zamanda yaşayırıq ki, hamımız bunu daha yaxşı bilirik. Ölüm deyirlər cavanlaşıb. Bəli. Bir insan 60 yaşını çatanda digərlər deyir ki, "Flan kəsin 60 yaşı var." Hansı ki, dədəbablam deyər ki, "Flan kəsin 90-100 yaşı var." Bəli. Bu da qiyamətin əlamətlərindən də deyib Peyğəmbərimiz sallalləm. Yəni getdikcə dünya, dünya sözü nə deməyidir, bilirsiniz? Dünya sözü yəni get-gedə azalır deməyidir dənə, yəni yaxınlaşır, hara yaxınlaşır, axirədə yaxınlaşır. Bax, gələcəyi ki deyir ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm ə, xəstəliklər çox olacaq, həcməci çox olacaq, ölümlər çox olacaq. Bu deyə qiyamət əlamətlərindədir. Yəni hər bir insan hazır olmalıdır. Bunu. Görürsən ki, indi sosial şəbəkələrdə gördüyümüzü görürük. 30 yaşında, 35 yaşında, 25 yaşında, 40 yaşında, 50 yaşında çox cavan-cavan insanlar dünyasını dəyişir. Nədir? Qəfil ürəyi tutdu. Flan oldu. Vaq peyğəmbərimiz bunu buyurub. Vaq gələcək ki, qəfil ölümlər, yəni ani ölümlər, sağlamdır, yol gedərkən yıxıldı, öldü. Onu gördü, bunlar deyir, insana nəyi xatırladır? Axirəti. Həmçinin Ramazanın tez keçməsi də bizlərə onu xatırladır ki, köçmə vaxtı yaxınlaşır. Hər kəs üçün, hər kəsin öz zamanı var. Amma azıqamız az olsa, biz Allah qarşısına necə çıxacağıq? <laughs> Ona görə də tövbə qapıları bağlanmadan, yəni əcəl gəlib çatmamışdan əvvəl insan özünü xilas etməyə çalışmalıdır. İnsan bacarar mı? Əlbəttə bacarar. Necə? Rəbbinə qayıdacaq. Tənbəllik etmə. Baxın, peyğəmbərimiz sallallahu əleyhi və səlləm Ramazanda başqalarından daha çox xeyir əməllə etməyə səy göstərərdi. Allahın razı qaldığı ən sevimli bəndəsi olan Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu ayda hər kəsdən daha çox Allahın razını qazanmaq üçün səy göstərərdi. Hansı ki Allah ondan razıdır. Burada nə var? Allaha bağlılıq, sevgi var. Bəlkə də Ramazan ən son fürsətdir. Tənbəllik etmə. Bu şansı dəyərləndir. Hər bir insan. Yəni biz baxın Rəbbimizin təqdiri biz bu gün Efirdə dinləyicilərimizlə bərabər söhbət edirik, amma bizimlə keçən Ramazanda bərabər olub qovuşmayan yaxınlarımız var. Bəli. Bu bizə nəyi xatırladır? Əlbəttə ki, dünya fānədir. Ramazan bir fürsətdir ki, insan qəlbini Allah'a bağlasın, sevinsin. Biz dünən gözəl bir mövzuyə toxunduq, Allah sevgisi. Allah sevgisi həqiqətən də elə bir dəyərdir ki, biz Ramazanda bunu qazana bilərik, çalışa bilərik. Çalışsaq Uca Allah təala bizlərə o qapını açacaq. Nə deyir? Dünən gözəl bir mövzuda dayanmışdıq. Onu inşallah davam edək. Dinləyicilərimiz də xahiş edirlər. Yəni həqiqətən də bəl gözəl bəl bir mövzu mövzudur ki, Allah sevgisi hər bir şeydən üstündür. Ramazan ayı bizlərə bunu fürsətdir. Ramazan ayında fürsətdir. Hər kəs bunu əldə edə bilər. Sonra nə deyir Allah təala? Bir qulumu sevdim. Sevəndən sonra Cəbrayıla deyir ki, Mən filan kəs sevirəm, sən də onu sev. Və Cəbrail əleyhissələm də yunədil mələikətə səma, səmadə olan bütün mələkləri çağırar. Səmadə olan mələklərin sayını kim bilir? Heç kimsi. Kim. Hər səma arası 750 illik məsafə deyək. Bir riwayatda gəl 500 illik, bir riwayatda gəl 700 illik. Yəni işıqlı deyək də bizim zamanımızdakı təsvirlə deyən. Yəni düşünün indi bizim gördüyümüz səmanın birinci səma heç onun sonuna gedib çıxa bilmirlər. <laughs> onun sonuna çıxıb getmək mümkün deyil. Təşvir edə bilmirlər. Təşvir, yəni ö, yəni bu elimlə məşğul olanlar özlərinə araşdırmaları nə deyir düşünün. Yəni bizim bu günəş sistemi və ətrafında olan ulduzlar, neçə min qalaktika var. Hər bir qalaktikanın ətrafında 200-300 milyard ulduz var. Baxın. Ondan sonra gəlir Saman yolu deyirlər, daha Hı. böyük Bütün bu günəş sistemi qalaktikası gözəl bir faydə oxumuşdum. O saman yol, yəni o ulduzlar toplusunun önündə Wilson neyə bənzidir? Bir dəmir pula. Yəni 5 hmm. qəpiyə, 20 qəpiyə bənzidir. Görün nə qədər genişdir səmava. Düşünün, səmaları bu genişdə yaradan uca Allahın əzəməti nə deyicünü. Hansı ki o bizi sevir. Və bütün bu səmalarda Nə qədər mələklər var, sayı heç kimsə bilmir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, mərhərcdə gördüm ki, səmada elə bir qarışıq yoxdu ki, orada bir mələk yerükü alındadı ya səcdə alındadı. Və qiyamət günü qopanda deyəcək əleyhimiz, biz sənə haqqıyla ibadət etmədik. Qiyamətə qədər səcdədə Allah şükr edir, Allah ibadət alında qiyamət qopanda isə deyəcək ki, əleyhimiz biz sənə haqqını vermədik. Amma insan zəyifdir, amma Allah tərəfi gör insanı necə şərəfləndirib. O bütün mələklərə deyr ki Cebrailəyhissalam falan qulu sizdə sevin çünki Allah onu sevdi. Nəyə görə burada bir hikmət var? Yəni ola bilsin ki insanda bir səf-əmal var. Hansı əməlinə görə mələk səni sevməyə bilər. Allah tərəfi bunu ona görə buyurur ki mən artıq falan qulumu sevdim, siz də ona qarşı ikrah hissi olmasın. Hə, siz də bağışlayın. Siz, yəni, siz də sevin. Yəni sizdə ona qarşı qəlbinizdə heç nə olmasın. Yəni ki, bunun hansısa falan-falan günahları var idi. Hmm. Yəni sizdə ona qarşı bir ikrah hissi olmasın. Siz də onu sevin. Ona görə Allah Taala mələklərə əmr eləyir. Burada bir hikmət var. Düşünün. Allah falan qulunu sevdi, siz də onu sevin. Səmada elə bir mələk yoxdur ki, Allah onu Allahın əmri ilə o qulunu sevməsin. Bax, uca Allah belə kəram sahibidir. Ondan sonra nədir? Yer üzərində onun üçün deyir, qəbul qoyular, yəni insanlar da dey onu sevərdir. Çünki nəyə görə səma əhli sevdi, insanlar da onu sevərdir. Bəs bunun faydası nədir? Bunun faydası düşünün, dünya faydalarından toxunacağam. Biraz da axirat faydalarından toxunaq. Dünya faydaları o qədər çoxdur ki, inşallah bu günki verilişimizə çatarlar. Yəni Allah qulunu sevməyin əlamətləri var. Bir insan necə bilər ki, Rəbbim məni sevir? Rəbbimizə şükürlər olsun. Uca Allah Tələ hər zaman bizləri xeyir işlərə müvəffəq eləsin. Amin. Ondan sonra yer üzərində bir insan üçün Allahın əmri ilə sevgi qoyurlar. Yəni insanlar onu qəlbən sevər. Yaxşı, yer üzərində insanların sevməyin nə faydası var? Baxın. Bir də bu peyğəmbərimiz sallallahu əleyhi və səlləm dayanmışdı. Marratil cənazə, cənazə keçdi. Cənazə keçəndən sonra insanlar yolda Hı -hı. oturmuşdular. Hı -hı. Dedilər ki, bu kimin cənazəsidir? Dedilər, falan kəsin cənazəsidir. Dedilər, falan kəsə Allah rəhmə iləsin. Çox yaxşı insan idi. Xeyr danışdılar deyir. Peyğəmbərimiz buyurdu ki, vacebatlahul cənnə, vacebatlahul cənnə. Ona cənnət vacib oldu. Ona cənnət vacib oldu. Ona cənnət vacib oldu. Dedil, ey alnarasu, nəyə görə cənnət vacib oldu? Desiniz, yer üzərində Allahın şahidlərisiniz. Siz onu təriflədiniz. Buna görə də nədir? Cənnət ona vacib oldu. Bax. Allah sevgisi səmada bitmir. Mələklər yer üzərində hələ onun faydası var. Baxın, insanların, insanların da arasında. arasında var. Baxın, budur Allah sevgisinin deyir, nəticəsidir. Ona görə belə bir gözəl suad. Yaxşı, mələklər səni sevdi. Səma əhli səni sevdi. Faydası nədir? Hansı ki, düşün ki, O mələklər sənin əməllərini yazırlar. O mələklər ki bir gün sənin ruhunu alacaqlar. O mələk ki səninlə bərabər torpağın altında olacaq. O mələklər ki cənnətin qapısını açacaqlar. Ona görə də mələklərin səni sevməsi sənin üçün lazımdır bu dünyadan keçəndə. Deyil ki peyğəmbərimiz sallallahu əleyhi və səlləm ruhul mömin. Möminin ruhu izə qubidə onun canı alınanda mələklər onun ruhunu qaldırarlar. Fəma min melək in təmur aləl məlailəka hər mələklərin toplumunun yanından keçəndə deyərlər ki deyir, nə gözəl ruhdur bu nə gözəl qoxular gəlir bunda bu pak ruh kimdir onu ən gözəl adları ilə çağırarlar bax Allah sevgisi insana yarayır dünyadan köçəndə Hı -hı. hələ bu bununla bitmir yox <laughs> bir insan dey baxın Allah sevgisi insana ən çox nə zaman lazım olacaq bu dünyadan köçmə anında Allah təburuyur quran ikəndə falaula izə balagətil hulqum ruh boğaza yetişdiyi zaman bəzən insanlar yəni e, bəzən olur insan qorxur amma mömin üçün qorxulu deyil ölüm də qorxulu deyil qəbr həyatı qorxulu deyil düşün bəzi insanlar üçün qəbrin altı qəbrin içərisi yer üzərindən daha gözəldir yer üzərində insan sıxıntı içərisində yaşayır o yerin altında xoşbəxtdir Allah Allah sevgisi bax bu deməkdir Fələlə izəbəlğətəl hulqum, buğaz cəm buğaza yetişdiyi zaman, və entum hīnə izən tənzırun. Siz baxıb durursunuz, amma biz sizdən daha yaxınıq. Fələlə in kuntum ghayr mədinin. Əgər siz inanmırsınızsa, o zaman o ruhu deyr geri qaytarın. Geri qaytara bilərsinizmi? Yox. Fə əmmə in kənə minəl muqarrəbīn, ərəlləllə Allaha Allah yaxınlardan idisə, bax Allah sevgisi, farauhud ve rayhanun ve cenneteyn. Onu gözləyən nədir? Bax, gözəl yer, gözəl məkan və əbədi cənnət. Baxın, nə gözəl bir səfər. Allah'a qoğuşma. Onun üçün deyir, qorxulu deyil. Bəzi insanlar deyirlər ki, qara torpağın altı. Bəzi insanlar üçün qara deyil o, o, gözəllik yeridir. Yer üzərində olanlardan daha yaxşı yaşayırlar. Elə insan var, yer üzərində sıxıntı içərləndə isə içərisindədir, darılıq içərisindədir, amma yerin altındakı onun həyatı hamsından gözəldi. Keş insan görsəydi, deyərdi ki, mən də onun kimi olum. Baxın, ona görə möminün həyatı Allah sevgisi burada başlayır. O ruh ki onu almağa gələndə insanlar ətrafında ağlayırlar, o isə gülür. Nədir onu güldürən? Nədir? Onun yanına enərkən deyir, ölüm mələyi ilə bərabər rəhmet mələkləri enir. Nə deyirlər o rəhmet mələkləri? Hələ canı çəkməmişdən əvvəl. Baxın, bəzən olaraxa deyirlər ki, bir insan baxırdı belə bir nöqtəyə, gülümsəyirdi, sevinirdi. Ətrafında olanlar da insanlar ağlayır. O an onları ağlamasını artıq eşitmir. Artıq ona Allah təala gözündən pərdənə qaldırıb başqa dünyanı göstərir. Deyir ki, mələklər inibdə deyirlər: "Əllə təxafu." Qorxma. Yəni nədir? Gedəcəyin axirat dünyasına görə qorxma. Yəni sənin üçün ora qorxul deyil. Bax Allah sevgisinin faydası, bir az çalışmağın faydası, bir az əziyyət çəkməyin faydası, Ramazanda sus qalmağın faydası Ac qalmağın faydası. Bu fani həyatda nə qədər yaşayacaq insan? Həddi bulgundan sonra 30, 40, 50 yaşa, 100 yaşa bu müddətdə səbirli olmağın faydası budur. Və sonra nə deyər? "Və la təhzanu alə ma fatək." Arxada qalanlar üçün də üzülmə. Yəni ailən üçün, evladları üçün kədərlənmə, üzülmə. Onlar nə olacaq? Allah zəmanət verir ki, onları qoruyacaq. Və sonra nə deyirlər? O əbşirü bil-cennətinə lati kuntum tu'adun. Səfəd onun cənnətlə sizi müjdəliləyir. Baxın, bu hələ bu dünyadan keçəndə, köçəndə bunu qarşılamaya baxın. Hələ bu cənnətə getməzdən əvvəl, hələ bunun köç anında Allah sevgisinin təcəllisinə baxın ki, bax budur Allah qulunu sevəndə ona bunu bəxş edər. İnsanlar bəzən qorxur ölümdən. Mömmin üçün qorxulu deyil ki, bəzən insanlar qorxur qəbr həyatından. Mömmin üçün qəbr həyatı qorxuldu deyil ki, ora cənnət bağçasıdır. Ona görə də deyil, baxın. Ən gözəl, həmişə Allah bir qulunu sevərsə nəyini edir? Onun dil sonlu deyil, gözəlləşdirir. Ya Resulullah, nədir gözəlləşdirmək? Onun hətta deyirlər ki, onun həyatının sonu bal kimi şirin edir. Ya Resulullah, o bal kimi şirin nə deməyidir? Bizə izah elə. Nə dediyi peyğəmbərimiz ona deyir gözəl sonluq qismət eləyər. Yəni ölümündən əvvəl Allah onu yönləndirər, gözəl ibadət, ya sədaqə verər, zəkat verər, oruç tutar, Allah zikr eləyər, lə ilə kəlməsini deyər. Yəni yaxşı bir əməl görər, o əməllə Allahsına neyniyər, onu öz dərgahına qaldırar. Düşünün, bax budur. Ona görə də izə nəzələ ruhul mümin. Baxın, ondan sonra onun Ruhunu mələklər deyir, qaldırarlar ta 7-ci səmaya qədər. Hər dəfə mələklərin yanından keçəndə onu tərifləyirlər. Nə nə gözəl qoxular gəlir. Nə pakdır ki, nəyə görə onun ruhunu cənnətdən olan kəfənə bürüyüblər. Allah sevgisinə baxın. Və sonra nə olur? Bəs baxın. Onun ruhunu sonra nəyinlər? Mələklər endirirlər. Qaldırırlar, sonra əyinirlər, endirirlər. Endirəndə baxın burada bir Biz görmürük. Əgər biz görsəydik onun danışığını, bəlkə də Allah sevgisindən qəlbimiz partlayardı. Onur ruhunu endirirlər bədəninə. O bilirsiz nə deyir o zaman? Tələsin, tələsin, məni tez aparın. <laughs> İnsanlar ağlayır, ayrılıq vaxtıdır, üzülür, yaxınıdır. O isə deyir, tələsin, tez aparın, çünki nəyə görə müjdələr gəlib, ölüm anında müjdələnib, səmaya qalxıb müjdələnib. Allah onu deyib, onun adını yazın, Cənnət əhlinin kitabında müjdələnir. Mələklər tərifləyiblər. Deyir, məni tez aparın, evimə tez aparın. İnsanlar isə ağlayır. Bilmirlər. <laughs> Çünki nəyə görə o dünya sıxıntısından çıxır. O an bildi ki, indiyə qədər dünyada çox sıxıntılar görüb, kədər görüb. Həqiqətən dünya bu imiş. İndi onu ancaq nə gözləyir, rəhmet gözləyir və deyir, qəbrinə endirdiyi zaman yenə də mələklər gələr. Baxın deyir. Mümin kuluna nə edirlər? Əziyyət verərlər? Yox. Çünki nəyə görə Habibullah Allah sevdiyinə heç əziyyət verərmi? Heç zaman. Sorlu-sual nə edir? Yüngül olar. Ondan sonra mələklərin sorlu-sualından keçər. Çünki nəyə görə Allahın sevimli kuludur. Yuhsan bitullahul lazina amanu. Allah iman gətirənləri sabit edəl bil qavli sabit fi lhayatid dunya wa fi lakhirah. Dünyada da axirətdə də. Dünyada nədir? Ölümdən öncə. Axirətdə nədir? Sorlu-sualdan sonra. Hətta deyir ki, baxın, Allah sevgisinin təcəllisi, gözəlliyi. Məsəl üçün ən çox bunu şəhidlərimizdən eşitmişik. Məsəl üçün bir hadisəndi, Qarağaqda şəhid olan biz şəhidliyimizin haqqında danışırdılar. Onun, yəni yoldaşları deyir ki, yaralı haldadı, ölüm anındaydı. Deyir ki, samaya baxırdı, gülümseyirdi. Deyir, nəyə gülürsən? O anda bulara deyib ki, Siz mənim gördüyümü görmürsünüz. Siz mənim gördüyümü görmürsünüz. Baxın. Nə görür o anda buyuru Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Allahın sevgisi bu demək idi. O anda ölümündən əvvəl Allah təala ona düşəcəyi cənnəti göstərir. Sənin yerin budur. O da ona görə sevinir, gülür. Nə gözləyir o, nə xoşbəxtliyi gözləyir. Nəyə? Deyir ki, qəbrində belə Allah təala deyir ki, e, o mömin kuluma baxın deilləri qara torpaq. Yox. Qara torpaq o əməlləri qara olanlar üçündür. <laughs> Allah sevgisini Allah sevgisini qazanlar üçün deyil qara. O görə də mömin heç qəbirdən də qorxmaz, ölümdən də qorxmaz. Allahla görüşmək, Allahın həbibi sevdi rəbb ilə görüşməkdən qorxar? Yox, qorxmaz. Salihlər sanki ölümə gedərkən qoşa-qoşa gedərdilər. Ölüm anı yaxınlaşanda sevinərdilər. Nəyə görə? Bu dünyanın sıxıntısından çıxıram. Bu dünyadakı məşəqqətdən çıxıram, Rəhmanın indi dincəlməyə gedirəm. Əsl dincəlmək odur, əsl rahatlıq odur. Baxın deyir ki, onu qəbrə qoyandıqdan sonra Allah Taala deyər ki, onun üçün cənnətdən bir qapaq açın. Açılar. Görər cənnətin qoxusu, naz nimətləri, deyək ey Rəbbim, qiyaməti qopardır, qiyaməti qopardır. Tez getmək istəyirəm. Ata deyək ki, gedəcəksən, gedəcəksən. Yəni dincəl O qəbr həyatı belə onun üçün nədir? Cənnət bağçasıdır. O qəbrində bilirsiniz necə yatardı? Baxın, bunu peyğəmbərimiz nə gözəl vəsf edir. Ya sanki deyir, bir insan deyir, eee, deyillər ki, sən sən sabah evlənirsən. Ən sevinən gecəsi. Bu dünyada. O onu qəbrində elə yatardı, elə dincələr. Kim nəyi gözləyir? Cənnəti gözləyir. İnsanlar yerin üzərində sıxıntı içərisində, o isə yerin altında fərəh sevinç içərisində. Yəni dincəl. Habibullah bu deməydi. Ona görə nədi? Əlbəttə ki Allah təala sevgisi qazanmağın ən böyük faydası baxın budur. Ona görə mömin çalışmalıdır. Ramazan ayı olsun, digər aylar olsun, fərqi yoxdur. Yəni ondan sonra ondan davam eləyir hə? Allahın sevgisinin təcəllisi ona da toxunur. Rəbbimizə şükürlər olsun. Uca Allah təala Bütün oruçxanlar orucunu qəbul eləsin. Amin. Uca Allah hər zaman bizi xeyir işlərinə müvəffəq eləsin. Uca Rəbbimiz bu gözəl vətənimizi hər zaman əmin-amanlıq yurdu eləsin. Amin. Allah sevgisi əlbəttə ki, elə bir gözəllikdir ki, elə bir gözəllikdir ki, axirat dünyasında da yenə insanın faydası, yenə insana fayda toxunacaq. Nədir? İnsanlar məhşər meydanında günahlarına görə hesabını gözləyəndə, o isə deyir, Rəhmanın arşının kölgəsində olacaq. Bax, budur Allahın sevgisi. Aslı ki qiyamət günü insanlar deyir 50 min il dayanacaqlar, hesabını gözləyəcəklər. O Allah sevgisini bu dünyada toplamış insan isə dey, onun sorğu-sualı və cənnətə getməsi bilirsiniz nə qədər vaxt çəkəcək deyir. Zöhr namazı ilə əsr namazı arası qısa bir müddətdir. Çox az bir müddət. Çünki bu dünyada Allahın sevgisini qazanıb. Amma digərləri 50 min il gözləyəcəklər ki, günəşin altında, tərinin içərisindəki həl hələ hesabların vaxtı gəlib çaxsın. Amma Neyniyə çünki o iman gətirmişdi, Allah sevgisini qazanmışdı. Ona görə o axirətdə əminamanlıq içərisindədir. O gün sıxıntı olmayacaq onun üçün. O gün ki, ana evladından qaçanda, yaxını sevdiyindən qaçanda o isə əminamanlıq içərisin olacaq. Çünki o Həbibullahdır, Allahın sevdiyi quludur. Ondan sonraki mərhələ necə olacaq? Əlbəttə ki, ondan sonra mərhələ daha rahat olacaq. Necə ki o əziyyət görmədi. Sırat körpüsündən də tez bir sürətlə keçib gedəcək. Nə deyir Rəbbimiz? Yas'a nuru ruhum beynə əydihim. Onları nurları önlərində, yanlarında, arxalarında onlarla bərabər olacaq və sonra cənnətə girəcək. Hansı ki buyurur ki, Allah Taala ağdadılı ubiadi salihin salih kullarım üçün elə bir cənnət hazırlamışam ki, onu nə göz görüb, nə qulaq eşidib, nə də qəlben eşidə, nə qəlben düşünə bilə, təsəvvür edə bilməz. Bax budur, az bir əməl edilsən, Allahın sevgisini qazanırsan, o sevəndə bax belə mükafatlandırır. <laughs> yəni az bir əməl qarşılığına baxın. Ona görə də deyir ki, quluna hər zaman yaxındır, qul isə ondan qa qa qaçır. Ona görə də Həbibullah Allah sevən qul Allahdan qaçmaz, hər zaman Allaha tərəf qoşar. Həbibullah peyğəmbərin buyruqlarını yerinə yetirər. Həbibullah günahlardan çəkinər. Ona görə həmçinin baxın, Allah sevgisinin daha böyük bir təcəllisi, mələkləri də toxunacaq, unutmayım, ən böyük təcəllisi harda ortaya çıxacaq? Allah talanın əf sifəti. Allah talanın sevdiyi qullar nədir? Bağışlaması. O qədər əfvi genişdir ki, qiyamət günü Allahın əfvi nədir? təcəllüs ortaya çıxacaq. Qiyamət günü önümüzdə uzun bir yol var. İnsanın qiyaməti nə zaman baş verir? Bu dünyadan köçəndə. Bəlkə bu gecə başladı, bəlkə sabah, bəlkə bir gün sonra, bəlkə bir həftə sonra, bəlkə bir ay, bəlkə illər sonra, amma mütləq olacaq. Bundan qaçış yoxdur. İnsan ki, dünyadan köçdü, insanın qiyaməti başladı. Buna deyirlər ki, balaca qiyamət və bu aziq qiyamət heç kimsədən də uzaq deyil. Allahım sən bizləri haqq üzərinə sabit elə. Amin. Və sonra nədir? Allaha ki Allah dərgahına köçəndə o zaman Allahın sevdiyi kullar üçün hazırladığı, Allahın saxladığı əf sifəti. Baxın deyir ki, qiyamət günü istəm ətilbəşəliyə. Bütün insanlar toplanacaq bir yerə. Düşünün. Hamısı bir səftdə dayanıb. O zaman məhşər meydanı tamamilə fərqli olacaq. Buyur Alta Quran-kəmdə nə dağ olacaq, nə dərə olacaq. Ağaqbaq, yeni bir yer, düb və düz. Çünki onun üzərində heç bir nədir günah işlənmir. Sonra nə deyir? Bucan Allahın gəlmə sifəti. Hı. Kəllə izə dukətil-ərdu dakkə dakkə. Yərsil kəranı dağalacağı zaman vəcə rabbuka vəl-mənəku səffan səffə. Sənin Rəbbin gələcək və mələklər səf-səf düzələcəyi zaman. O gün də Cəhənnəm gətiləcək. O gün Məhkəmə qurulacaq. Adillik. O gün baxın. Şahidlər kimlərdir? İnsanın öz əli, qulağı. <laughs> Höküm verən kimdir? Oca Allah Taala. Həmçinin insanları o məhkəməyə gətirən kimdir? Əskərlər kimdir? Mələklər. Hansı ki, Allahın əmrlərini heç zaman aşa olmazlar. Şahid kimdir? İnsanıdır. Təşhəd aleyhim əlsinə töv. İnsanı əli danışacaq. Gözü, qulağı danışacaq ki, bu əməlləri etdin, bu əməllər etdin. Deyəcək ki, insan kimsə danışdırdı. Niyə mənim Əleymə şahidlik edirsən? Deyəcək ki, bizim ixtiyarımızə ki, anta qan Allahu laz anta qala küll şey. Bizə Allah danışdırdı. Höküm verən kim uca Allah Taala. O gün səni çağıracaqlar adınla, ey falan kəs, nə oldu falan kəs qax. Allah qarşısında dayanacaqsan. Və surətə dəyiləcək ki: İqra kitabək, kitabını oxu. Kəfəbə nəfsikəl yevmə əleykə həsība. Sənin kitabın sənə kifayətdir. Əməllər hamısı yazılıb. Fətəhtəl kitab. Açacaqsa əməl dəftərini və orada bütün əməllərini görəcəksən. Hansı ki, öv əməllər ki, bəlkə 5 il əvvəl, 1 il əvvəl unutmusan, 10 il əvvəl unutmusan, 20 il əvvəl unutmusan, bəlkə 1 həftə əvvəl unutmusan. Allah heç bir şey unutmur. Hamısı orada yazılıb. Hamısı. Nə deyir? Sən Rəbbin heç bir şeyi də unutmaz. Kitabla əməllərini oxuyanda o zaman görəcəksən ki, nə qədər sən əməllərin varmış, həm yaxşı olsun, həm pis olsun. O gün biz nəyə ehtiyaclıq? O anda Allahın sevgisinə, əf sifətinə. Deyir ki, Peyğəmbərimə səlla və səlam, mən nuqişər hesab. Kimlə mübahisə edilsə hələk olar, amma kimi əməlləri arz edilsə necat tapdı. Nədir arz edilmə? Bax, deyir, yəni, yüngül hesab. Allah sevgisini kazanan üçün. Soruşur ey Allah rəsul necə olacaq hesab? Deyir ki, hesab, yəni insana əməlləri ona göstəriləcək. Baxın, Allah Taala deyir bir kulunu, hansı ki bu dünyada Allahın sevgisiz üçün çalışmışdı, onu əfv etmək istəyəndə nə olacaq? Bax bu hadisəni peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizlərə nəy eləyir? Vəsf eləyir. Bax Allah sevgisi ilə. Ya daw alekesitrəhu. Allah Taala elə bir örtüyünə bürəcək ki, səni Heç kimiz səni görməyəcək. Allahla sənin aranda olan danışıqı onun önündə danışacaqsan. Hesab verəcəksən. Və sonra sənə deyəcək "Ətəzkur" yadındadır. Flan gün flan etdin, flan gün flan əməl etdin. Yəni hər bir əməllərin. Flan məclisdə oturdun, belə elədin, flan yedi, flan elədin, flan edib, flan edən görəcək ki, müsibətlər, xətalar, nələr var. <laughs> O günki Adem əleyhissalam şəfa vermədən boyun qaçırır. Bütün peyğəmbərlər boyun qaçırır. Hər kəs deyir ki, öz nəfsim, öz nəfsim, öz nəfsim. Düşünün, o gün bütün hamız əməllərini sənə göstərəcək və bizim nə qədər günahlarımız varsa, ax, o zaman nədir? Baxın. O insan ki, Allah sevgisi üçün çalışıb. Qalıbən sadiq bir tövbə eləyib. O gün deyəcək ki, ey oğlum, Bütün bu günahlarını etiraf edirsən. Bəli ey Rəbbim. Bütün bu günahlarını bilirsən bəli ey Rəbbim. Bütün bu günahlarını dünyada örtün bəli ey ey Rəbbim. Bugünsə dey səni bağışlayıram deyir. Hı -hı. Hamısı. O zaman da kitab ona veriləcək sağ tərəfindən. Götürəcək kitabını qışqıracaq, sevinəcək. Hə umuqrau kitabiya. Altı buyur. <laughs> Tanışlarına oxuyun, oxuyun kitabını. Nədir? Mən bunun deyir, olacağını bilirdim. Yəni İnanmışdım, iman gətirmişdim, yaxşı əməllər etmişdim. Sevinəcəy o gündə o xoşbəxtlik içərisindədir. İnsanlar o sevinəcəy. Baxın, insanlar bilmirdilər onun əməllərini. Allah da örtüb. Heç kimsə də bilmədi, bilməyəcək axirətdə pis əməllərini. Bu dünyada örtüb Rəbbi. Allah səbəbi bu deməyidi. Hə umqra'u kitabiya, oxuyun. Innizanant anli mulaqan hisabya. Mən inanırdım ki, hesab verəcəm. O gündə sevinəcəy. Sevinəcəy deyir hər kəsə xəbərsin qışqıracaq baxın o əməl dəftərimə çünki nəyə görə çünki Allah təalanın sevgisini qazanmışdı Allah təala sevir və bağışlamağı da sevir o zaman gəl mömin bunun buna görə sevinməlidir ki sənin uca rəbbün var bax Allah sevgisinin təcəllisi Allah sevgisi insanı tərk etmir. Bu dünyada da, axirətdə də, qəbr dünyasında da onu görsən həm də itki sən Allahın qulu san, Allaha itaat edirsən, Allah təala sən doğru yola yönəldib. Sən oruç tutursan, ibadat edirsən, Allah təala sənə elə bir nemətlər verib ki, bundan sonra insan hansı neməti istəyə bilər ki? Bəzən elimizdə olan iman nemətini biz görmürük. Allah bağlıq nemətini görmürük. Gözümüz başqa şeydədir. Əgər insan bilsək Allah təala ona özünə bağlılıq nemətini verib onu cənnətinə hazırlayır. O zaman insan bəlkə də heç zaman küsməz və ya deməz: "Ey Rəbbim, niyə belə oldu, niyə belə olmadı?" Ona görə nə deyir? Baxın, peyğəmbərlərimiz sallallam, həmçinin Qədir gecəsində etdiyi ən əzəmətli duası nə idi? "Allahım, sən əfvetməyi sevirsən, məni əfve elə." Bax budur Allahın əfvi. Hansı ki, bunun üçün peyğəmbərlər çalışıblar, əziyyətə dözüblər insanlara təbliğ eləyiblər, bütün həyatı boyu istırablara dözüblər. Hansı ki, Yusuf əleyhissəlamı bir quyuya atdılar. Nəyə görə? Orda ölsün. Amma o quyudan çıxdı və əzməsin, əzri oldu, əziz oldu. Bütün bunlar bu müsibətlər nəyə görə idi? Allah sevgisi. Ona görə də mömin bax, bunun üçün hər zaman çalışmalısan. Allah sevgisinin, yəni gözəllikləri saymaqla bitməz. Bax budur gözəllik Ramazanda yaşayırıq biz bunları. Və üstəlik bir mövzuda da inşallah toxunarıq. Toxun. Rəbbimizə şükürlər olsun. Uca Allah təala bizləri sevgisini qazanmaqda olan əməllərə yönləndirsin. Hər Amin, zaman yasam. həqiqətən də möhtəşəm bir şeydir ki əsas o deyil ki, sən Rəbbini sevirsən. Əsas odur ki, Rəbbin səni sevirmi, onu qazanmaq. Baxın, e, mələklərin sevgisindən danışmışdıq. Yəni mələklər bir möminə sevsə nə olar deyə. <laughs> Ümidlə Allah təala əmrədə Cəbrailə salama, Cəbrailə salam deyər mələklərə. Mələklər əlbəttə ki Allahın yaratdığı məxluqattan biridir. Allah onları nurdan yaradıb. Yəni insan onu görmür. Bəzən görsənə bilərlər, amma çox zaman insanlar nə edir? Onu görmürlər. Necə görsənə bilərlər? Yəni bəlkə də nur belə bir sifət, amma onun sifətini insan nəyə görə görə bilməz? Çünki Hı -hı. onların yaradılışı fərqlidir. Bəzən insan o yaradılışını deyə ki, daşıya bilməz, bəlkə təhammül eləyə bilməz. Hə. Ona görə Allah tə onlar onlar hər zaman Allahə itaatdədir. Heç vaxt Allahə asi olmazlar. Baxın, Allahın bütün əmrlərini yerinə yetirəllər. Allah tə onlara güc verib formadan formaya düşməyi də. Hətta yəni hissî bir formaya, hətta insan formasına çevrilə bilərlər. Çünki peyğəmbərimiz sallallahu əleyhi və səlləm yanına gələndə Cəbrayil əleyhissalam və bir sahəbinin sifətində gələrdi Dehiyyətül Kəlbi. Peyğəmbərimizə oturub danışardı. Elə bilərdilər ki, Dehiyyətül Kəlbi adıdır onunla oturub. Elə bil bilməzlər ki, Cəbrailə salam. Hətta bəzən Hı. başqa bir formada gələrdi. Peyğəmbərimizlə soruşardı, peyğəmbərimiz hətta bir gün soruşur, peyğəmbərimizinə oturur. Yəni düşünün ə, bu mənzərəni. Hər kəs gəlib peyğəmbərimizdən elm alır, soruşur. O gəlir dizini dizinə dayadıdı, əlini də qoydu peyğəmbərimizin dizinin üzərinə, dedi ki, mənə İslam haqqında de. Peyğəmbərimiz İslam budur, şahadət kəlməsi, iman haqqında, dedi, doğru dedin səbəblə təəccübləndiyi. Bu kimdir ki, Rəsulullahdan soruşur, hələ üstəlik də doğru dedin. Yəni Rəsulullahdan bunu başqa bilən kimmi var? Ay Allah. Cık, cık, gedəndən sonra peyğəmbərimiz sallallahu əleyhi və səlləm bağda ətrafında deyir, bilirsiniz kim idi o? Dedilər, "Yox." Dedi, "Cəbrayil idi, gəlmişdi dininizi öyrətməyə." Peyğəmbərimiz sallallahu əleyhi və səlləm öz sifətini 2 dəfə görüb Bir hira mağarasından qaydanda, bir də merajda ondan başqa öz sifətində iki dəfələndən başqa görməyib. Aha. 600 dənə qanadı idi, açmışdı, bütün üfüqi örtmüşdür deyir. Ən əzəmətli mələk, mələklərin şahı. Allah bir qulunu seversə, Cəbrailə əmr edə ki, sən də onu sev. <laughs> Cəbrail sevəndən sonra Cibril dillər, bizim də Cəbrail bütün mələklərə əmr eləyə ki, sən o qulu deyir, o qulun dilini sevindir. Onun görnədi Allahın əskərləridir, cundu dillər. Allah'ın əmrləri nədir? Yerinə yetirirlər. Yəni Allahutaala istədiyi yerə onları göndərir. Baxın, deyək ki, Qurani-Kərimdə Allahu yestefi minel məlaikəti rusulan u minen nes. Allahutaala mələklərdən də elçi seçər, insanlardan da. Mələklərdən elçi Cəbrayil (s.a.v.). Və yaxdakı Allahutaala göndərdiyi hər bir mələyin öz vəzifəsi var. İnsan cildində ola bilirlər. Hər bir formaya düşə bilirlər Allahın əmri ilə. Məsəl üçün dağların öz mələyi var. Dağların qorunmasında Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir dəfə Tayifdən qaydanda peyğəmbərimizi Tayif əhli qəbul etmirlər. Peyğəmbərimizi vururlar. 52 yaşında insana əziyyət verirlər. Düşünün. Peyğəmbərimiz gəlir bir bostanda, bir bağda oturur. Cəbrayil əleyhissalam gəldik: "Ey Məhəmməd, bu deyit dağların mələyi də deyir mələk. Allah göndərib." İlk dəfə Pey peyğəmbərimiz sallallahu əleyhi və səlləm Cəbrayil ilə bə bərabər başqa birisini görür. Oraqədər görməmişdi. Hmm deyik ey Muhammed əmr et Allah göndərdi. İstəyirsə iki dağına bir-birinə vurum, Taif əhli hamısı hələk olsun. Əziyyət verilmişə. Dedi: "Yox, mən istəyirəm ki, onların nəslərindən ləhəlakəlməsin deyənlər gəlsin. Peyğəmbərin səbirinə baxın." Səbirinə baxın. İki dağı bir-birinə vurum. Kim olsa, olsa dəyərdi ki, vur get. Bəli. Yəni mələklərə də Allah təaynı elçilər seçir. Ona görə mələklərə iman imanın 6 rüklündən birisidir. Buyuru peyğəmbərimiz solsa, əntumü billahi və mələikət. Allaha, mələklərinə, kitablara, elçilərə, qiyamət gününə, qədərin xeyrinə və şərrinə inanma. Yəni onların müxtəlif ancaq sifətləri barəsində bizə dinimiz nəyi buyurubsa onu bilirik. Baxın, onların elə bir əzəmətlidir ki, biz onu bəlkə görsək insan dözə bilməzdi. Peyğəmbərimiz solsa, məhrajdəyikən görür və Allah təala icazə istəyir ki, Onların bir sifəti barəsində mən danışım insanlara. Hansı ki, o meleklərdən birisi nədir? Allahın Rəhmanın əlşini daşıyan mələklərdən birisi qulağı ilə çiyini arası 700 illik məsafədir deyir. Biz biləcəyik məxluq, yəni Allah Allahın əz oluruq. Qulağı ilə çiyini arası 700 illik məsafədir deyir. Onun əzəmətliyi, böyüklüyü nədir? Yəni Allahın yaratdığı bu məxluqa belədirsə, gör Rəhmanın ucalığı nədir? Allahın böyüklüyü nədir? Nə bilirsə Dinimiz bizə bir bildirdiyi sifətləri verir. Peyğəmbərimə sallallahu əleyhi və səlləm ondan həm bulu mələiklə müminə. Mələklər möminləri sevirlərmi? Bəli, sevirlər. Bax, budur incəlik. Rəbbini sevir, sonra mələklər səni sevir. Mələklər sevirsə, sən də hər zaman xeyir-bərəkət olacaq özündə, ailəndə. Baxın deyir ki, Allah həm hədisi biz qeyd etdik. Allah təala sevərsə Cebrailə salamı deyər ki, sev. Ondan sonra nə edir? Bütün mələklər onu nə edir? Həmen qulun ediyərlər, sevənlər. Baxın, bir gün peyğəmbərimiz salləlləhü əleyhi və səlləm həzrət Əbu Bəkir ilə oturmuşdu. Bir nəfər gəlir. E, yəni əxlaqsız söz danışır. Söyür. Həzrət Əbu Bəkir cavab qaytarır ona bənzər. Peyğəmbərimiz salləlləhü əleyhi və səlləm həzrət Əbu cavab qaytaranda qəzəbləndi, qalxdı getdi. Arxasına gedib ey Allahın rəsulü Nəyə görə deyəsən o oturduğumuz məcəh hərəkət etdin. Peyğam o oh, axı məni, mənə məsəl üçün əziyyət verirdi. Buyur Peyğəmbərimə sallallasa nə dedi? Səninlə bərabər mələk var idi. O ona cavab verirdi. Nə zaman ki sən cavab verdin, mələk qaldı getdi, şeytan gəldi. <laughs> Mübahisə, fitnə. Mələk sənə yedə cavab verir. Mələklər var Allah nəmrinin insanı qoruyurlar səhər axşam. Bəla, musibətdən qoruyurlar. <laughs> Hər bir şeydən qoruyurlar. Yəni baxın, mələklər Yəni biz görməsəydə onlar nədir? Bizi nədir? Görürlər. Həmçinin baxın, mələklər həmçinin insan üçün eee nəyini edirlər? Mələklər insan üçün dua edirlər. Mələklərin duası nə demə idi? Xeyr, bərəkətdir. Kimin üçün dua edirlər? Allahın sevdiyi qulu üçün. Sən hər zaman yaxşı əməllər edəndə mələklər sənin üçün dua edirlər. Allah mənim qulum günahları bağışdı. Onu xeyrləyib, bərəkətliyib, rəhmləyib. Mələklərin duası nə idi? Məqbuldur. Baxın deyir ota Quran-Kərimdə bu ayə nə sabitdir. O, ləzi səlikəm və mələiklər. Allah mələkləri sizə xeyir dua edərlər. Nəyə görə? Li xricəkum minə zulumat ilə nur. Sizləri zülmətdən nura çıxarsın deyə. <laughs> Allah təalanın xeyir duası nə deməyidi? Bir qullu üçün onu tərifləməsi öz dərgahında. Bəs mələklərin xeyir duası nə deməyidi? Yəni sənin üçün dua edirlər. Allahım o qulun nədir? Günahlarını bağışla. <laughs> Onu görə də baxın, elə əməllər vardır ki, onu edəndə mələklər sevinir. Hı -hı. Bax bunu e, dinləyicilərimizə qeyd edib sevinsinlər. Yəni biz bunu Ramazan ayında yaşayırıq. Hı -hı. Nədir? Elm tələb etmək. <laughs> Bax Hala. İslam elmini öyrənəsən, bir ayə öyrənəsən, yəni biz bir yerdə olmasaq da hamımız bir yerə toplanmışıq efir başında. Biz o hədisə daxili. Deyir ki, Allah təalan səyahətçi mələkləri var. Onların vəzifəsi nədir? Harda elin məclisi varsa, oraya gedərlər və digərlər çara ilə ki, "Hələmə gəlin, bizim ehtiyacımız burdadır." Ta 7-ci səmaya qədər qanadları ilə dövrəyə alarlar. Və Allah təala da onlara rəhmət nur enər və deyərlər ki, "Allah, orada oturanların günahlarını bağışla." Hmm. Mələklər dua edirlər. Və həmçinin nə deyərlər? Baxın, Elm tələb eləm tələb edən üçün dua edirlər. Yəni elm öyrənir. Həmçinin elm yayan üçün dua edərlər. Namazı qılıb digər namaz gözləyən üçün dua edərlər. Həmçinin kimlər üçün dua edərlər? Baxın, səhərə qalxanlar üçün mələklər dua edir. Səhərə qalxanlar. Səhərə qalxanlar üçün. Yəni səhərə qalxmaq vacib deyil, amma mələklər dua edir. Mələklərin duası nədir? Məqbuldur. Nə dua edərlər? Xeyir, bərəkət. Həmçinin kimin üçün dua edərlər? Baxın, bir xəstəni ziyarət edən üçün. Hmm. Sən bir xəstəni ziyarət edirsən. Sən üçün nə edirlər? Dua edirlərdi. Baxın Allah təala yəni deyir ki: "Əllədinə yahmiluna'r-arşə və men havləh". Rəhmanın arşını daşıyanlar və ətrafında olan mələklər yüsəbbihuna bihamdi rabbihim. Hər zaman Allah həm səna edirlər və yu'minuna bi o Allahə iman gətiriblər və yəstəğfirun lilədin əmənu iman gətirənlər üçün bağışlanma diləyirlər. Və nə deyirlər? "Rəbbənə Baxın dualarını hmm. Vasi'ata kullə şeyin rəhmetə və ilmə. Ey Rabbim, sənin rəhmətin və ilmin hər şeyə şamil olmuşdur. Faghfir lillədin təbu. Tövbə edənlərin günahlarını bağışla. <laughs> hmm. Wattabi səyylək. Sənin yoluna gələnlərin günahlarını bağışla. Sonra, waqihim azabəl cehəmm. Onları Cəhənnəm azabından qoru. Sonra, Rabbana ey Rəbbimiz, vədxləhum cənnət cənnət Adnə lətu va'atəm. Onlara vəd etdiyin Adn cənnətinə daxil et. Sonra və men salıh min abailerim. Onların ataları da daxil et. <laughs> və əzvaçı, həyat yoldaşları da, və zürriyyələri, nəsilləri də. İnneke entel azizul hakim. Sən izzətlisən, hikmət sahibisən. Sonra vəqihum museyyət. Onları günahlardan qoru. <laughs> Vəmən taqis-səyyət yevmə izen faqad rahimdə. Sən kimləri günahlardan qorumsansansa, o gün ona rəhmətlisən. Və liqahu'l fouzul azim və əzəmətli bir qurtuluşdur. Ghafir surəsi 9 7-ci ayə baxın deyir ki yəni dua edənlər bu mələklərin vəzifəsi budur. Muqarrabin, hətta Allah'a yaxın olan mələklər belə möminlər eşitməsə belə onlar üçün dua edərlər. Bu da mələklərin xüsusiyyətidir. Ona görə də baxın, həmçinin kimlər üçün dua edərlər? Kim bir müsəlman qardaşı bağı üçün dua edərsə, eşitmədiy aldı. Yəni Allahım, üzünə deyil. Eşitmədiyi, qeybində dua etməyə Yəni deyək ki, sənin bir dostun var, tanışın var. Dua etsən ki, Allahım onun uğursun bu elə. Mələklər ki, amin sənə də olsun. O nə görə kim duasının qəbul olmasını istəyirsə, kim özünə nəmət istəyirsə, başqalarına dua etsin. Allahım falan kəsə şəfa ver, sənə də olsun. Allahım falan kəsin müvəffəq elə, sənə də olsun. Baxın, ona görə də nədir? Başqalar üçün dua adları çox atmaq lazımdır. Bu da dey Allahın rəhmətindəndir ki, və istəğfərürlərillərin əminlər üçün bağışlanma diləyirlər. Bunu kim əmr edib onlara mucallat etdi? Baxın Allahın rəhmətinə baxın. Mələklər belə sənin üçün dua edirlər. Baxın bir gün peyğəmbərimiz sallallahu əleyhi və səlləmın yanına gəlir sahabelər. Ya Rasulullah, sənin yanında olanda danışırsan, sanki qəlbimiz uçur buş kimi. Evə gedirəy, ailəmizə başımız qarışır. Yəni o halda olmuruq sənin yanında kimi. <laughs> Peyğəmbərimizin çıxışlarını dinləmək əlbəttə ki, <laughs> rəhmət ü düşün ki, çıxış edən ümmətin rəsuludur. Peyğəmbərimiz salasa, baxın nə deyir onlara. Deyir ki, nəfsim əlində olan Allah and olsun ki, əgər siz mənim yanımda kimi olsaydınız hər zaman, amma hər zaman mümkün deyil, insan unutqandır. <laughs> yəni Allahı zikr etməyində baxın nə deyir Peyğəmbər misalən, "Ləsafətkumul məlailikə." Sizləri mələklər, yəni qarşılayar, mələklər yola salar. Hətta sizinlə bərabər mələklər olar. Yollarda belə sizi müşayiət edirlər. Evinizə qədər müşayiət edərlər. Aman dey, bəzən belə olur, bəzən belə olur. <laughs> yəni imanda davamlı olursansə, əlbəttə ki, səhər-axşam bizi təqib edən mələklər vardır. Biz onları görmürük. Dey ki Peygamberimiz sallallahu aleyhi ve sellem. İnnelillahi ve ente meleyike. Mələ Allah mələklər yətəqəbuna fikum. Gecə gündüz sizi təqib edirlər. Meleiketun billeyl və meleiketun binnahar. Gecə və gündüz mələklər. Yehtəmiuna fi salat el-fəcr. Süb namazında toplanırlar. Baxın süb namazını qılmaq şərəfi burada ortaya çıxır. Süb namazı şərəfdir. Süb namaz Allah sevgisidir. Süb namazına yatım qalan görüm nədən məhrum olur? Nə zaman toplanırlar onlar mələklər? Süb namazında bir də əsl namazında. Summaye'u rucul lazine batu fiikum. Yəni gecəsinə qalanlar sonra Allah dərgahına qalxarlar. Yəni bütün əməllərlə qalxarlar. Yatdınsa süb namazın yazılmır o ləflərə. Və Allah təla soruşar. Qullarım nə inirdilər siz gedərkən? Biz gedərkən ə namaz qılırdılar, biz onları tərk edəndə namaz qılırdı. Yəni əsə namazında növbələşirlər. Növbə. Əsə namazda gəldik, səhərdə dəyişdi. Əsədə namaz qılırdılar. Növbəni aldıq, səhərə gəldi, səhərli namaz qılırdılar. Yəni gedəndə namaz qurduqda, gələndə namaz qılırdılar. Baxın deyir, de, nəyəyər? Tərifləyəllər mömini. Bir gün baxın, həmçinin evdə nəyə görə insan Quran oxunmalıdır? Və ya Quran oxudun. Quran oxunan evdə bəzən deyir insan ki, nəyə görə evimdə sıxıntı var? Evdə Quran oxunmayanda sıxıntı olar. Quran oxunmayan evdə hərcə, yəni günah olan yerə şeytanlar gələr. Bu acı etiraf. İnsan ola bilsin evi genişdir, amma evdə sıxıntısı var. İnsanın evi dardır, amma evi elə genişdir, rəhmət dolan. Çünki mələklərin ev gəldiyi evlər var, gəlmədiyi evlər var. O evdə ki Quran oxunur, o evdə ki Allahı zikr edilir, namaz qılınır, mələklər gələrlər. Bir gün Useyd ibn Xudeyr gecə Quran oxuyur. İfjalat Farasu, yanında da atı var. Oturub, yəni tövləyə yaxın bir yerdə Quran oxuyur, yəni, o vaxtın şəraitinə görə fəqrə sonra gədi sonra gəldə axır oxuyur at tərpənir qorxur dayanır başını qaldıranda görür ki sanki bir buluddur buluddan nur yağır sanki bir mirvarı tökülür dayananda dayanır sonra gəlir peyğəmbərimiz sallallahu əleyhi və səlləm yanına ki ey Allah gecə belə belə oldu deyir qorxdum at büdrəyər evladıma zərər verə dayandım ona görə. At, yəni mələkləri görəndə nəyin at həyəcanlanır. Hı. Deyir, əgər sən də oxumuş olsaydın səhərə qədər hər kəs o mələkləri görərdilər. O dey buludun içində idi deyir, gəlmişdilərdi sanki bir kölgəli kimidir. Gəliblər nəyə dinləməyə? Quran oxuyanda gəlmiyələr dinləyirlər. Ə o evdə əlbəttə ki bərəkət olacaq, rəhmət olacaq. Onu görədənədi. İnsan hər zaman, yəni mələklərin duası ilə nail olmaq istəyirsə, o insan əlbəttə ən xoşbəxt insandır. Onu görəndə mömin bax bunları nə etməlidir? Diqqət etməlidir. Allah sevgisi nəyin ki Allah sevir, üstəlik mələklər də səni sevir. Baxın, şəhidlər barəsində Cəbir deyir ki, Cəbir ibn Abdullah. Abdullahın oğlu Cəbir. Atam deyir şəhid olanda ya ağlıyırdım deyir. Üzündən açırdım kəfəni ağlıırdım deyir. Peyğəmbərimizin əsahabələri dedilər ki, deyir, ağlama, yəni mənə biraz işarə etdilər. Peyğəmbərimiz sall saləm heç nə demədi mənə deyir. Dedi, niyə çün ağlayırsan? Bax, Peyğəmbərimiz çox hikmətlə danar. Niyə görə ağlayırsan deyir. Mənzələtü məlailəkatə zilluhu bi-əcnihətə türfə, rüfə. Yəni mələklər onu dey, qanadları ilə altında kölgələndirirlər deyir. <laughs> Düşünün. Həmçinin Mələklər möminlərin dualarına amin deyirlər. Sən dua et, sənin duana amin deyəcəklər mələklər. Yəni buna görə də mömin hər zaman Allah sevgisini, amma bunlar hamısını nədən keçir? Allah sevgisindən keçir. Allah səni sevsə, mələklər də səni sevecək. Ona görə də Allah sevgisini qazan ki, mələklər də səni sevsin. Həmçinin cümə günü mələklər məscidin qapısında dayanarlar. İlk gələnləri yazırlar. İkkə. Gəl. İkkələndən səbəbi çoxdur. Və izə xarəcəl imam, imam desə minbərə çıxanda səyfələri bükənlərdir. Otururlar, onlar da dinləyirlər. Biz görmürük. Hər tərəfimizdə var onlar. Peyğəmbərimiz buyurur, peyğəmbərimiz görüb onları. Biz görmürük. Hər tərəfimizdə var. Doludurlar. Aynə. Şahiddirlər əməllərimizə. <laughs> Allah da görür. Onlar da bizim əməllərimizə şahiddilər. Düşünün. Həmçinin mələklər bir möminə salam verərlər. Nə zaman salam verərlər? Baxın deyir onun deyir: "Əllədinə tətəvaffəhumul məlailəke tayibin." Yəni paq insan, gözəl insan, Allah sevgisini qazan insanı canını alanda digərlərək "Salamun aleykum." Allahın sənə salamı olsun. Baxın, salam verərlər ölüm anında. Ondan gözəl bir şey olar mı ki, sənə deyinlər salam belə. Həmçinin mələklər Bədr döyüşünə yardıma gəlmişdilər. Vuruşurdular möminlərə bərabər. İxtiş Peygəmbərimizin müşriklərlə arasında İltəstəxəətun Rabbakum siz Rəbbimizdən yardım dilədiniz, fəstəcəbələkum Rəbbün sizin duanıza cavab verdi. Nə dedi? İnni mumidukum bi 1000 minəl mələikə. Məndən Min mələklərsə yardım göndərdim. Hətta deyir ki, səhabələrdən birisi bir müşriklə vuruşanda qlıncını qaldıranda gördü məndən əvvəl yerə sərildi. Vaxtım heç kimsə yoxdur deyir. Soruşdum Rəsulullahdan deyə mələk idi o bəraktər. Yəni sən Rəbbindən yalvar, yardıma göndərər Allah təala. <laughs> Çünki Allah hər yer üzərində hər yerə yayılmışdı dedi, əmrlərini yerinə yetirirlər. Ona görə də baxın, bunların da ən ucası kimdir? Cəbrayil əleyhissalam. Cəbrayil əleyhissalam o qədər əzəmətlidir ki, hansı ki bir qulunu sevərsə, o qul əlbəttə xoşbəxtdir. Çünki Allah təala O qədər əzəmətlidir ki, Lut qövmünə göndərəndə ofis əməllərinə görə Lut qövmü bilirsiz ən çirkin əməli edənlər Cəbrail əleyhissalam qanadının ucu ilə onların o 7 dənə böyük məmləkətini samaya qaldırıb yerin altına çırpmışdı. O qədər əzəmətlidir. Cəbrail əleyhissalam qanadının ucu ilə deyir. Düşün o səni sevərsən nə olar insana? <laughs> 600 qanadını açmışdı, bütün üfüq dil bürünmüşdür, deyir peyğəmbərimiz sallallahu əleyhi və səlam onu öz sifətindən eyniyib görüb. Ona görə də baxın. Mələklər möminləri sevirlər. <laughs> sevirlər mələk möminləri. Möminlər üçün dua edirlər və Allahın əmri ilə, izniylə möminləri nə edirlər? Qoruyurlar və həmçinin onları qəflətdən oyadırlar. <laughs> Ola bilər ki, məsəl üçün insan var deyir ki, kimsə məni gecə namazına qaldırdı. Kimsə məni səhər namazına qaldırdı. Ola bilər mələklər qaldırdı, Allahın əmri ilə. Elə insan var deyir ki, Sanki kimsə deyir, süb namazına yaxındır, gecə namazına yaxındır. Yəni dəst namazı yatıb niyyəti olub ki, gecə namazını qılsın. Gecənin son 1/3 hissəsində sanki kimsə mənə belə deyir, chimdiklədi deyir. Qalxdım belə deyə, amma heç kimsə yoxdur. <laughs> Allahın əbrilən qaldıra, qaldıra bilərlər səni. Hər yerdədirlər onlar. Yəni onlar Allahın nədir? Bütün əmrlərini yerinə yetirən qullarıdır. Hətta Allah o qədər çox sevirlər ki, baxın deyir ki, qiyamət günü fəxr edəcəklər. Leyna fəxrəcəylər, nahnunlənəsafun. Bizdir səf-səf düzülənlər. Yəni hər zaman Allahə ibadət edirik, Allah bizi bunu şərəfləndirib, onlar günah etmirlər. Və Allah heç vaxt ası olmurlar. Və bununla bərabər qiyamət günü deyəcəklər ki, ey rəbimiz, biz sənə haqq ilə ibadət etmədik deyək. Lə iləh. Çünki Allahın əzəmətini ən gözəl bilən kimdir onlar? Ona görə də biz mömin olmalıdı, mələklərə qarşı vəzifəsin olmalıdı. Bizim də vəzifəmiz var. Onlar bizi sevir, biz də onları sevməliyik. <laughs> Mömin biz necə seve bilər onları? Necə seve bilər? Necə? Bax, birinci odur ki, günahlardan uzaq ol. Çünki sən günah edəndə mələk qəzəblənir, sevmir. Hmm. Uzaq durur səndən. Sən günahlarınla mələklərə əziyyət verirsən. Hmm. Bax, günahların onlara nədir? Əziyyətdir. Yəni pis əməllər onlara əziyyətdir. Əxlaqsız söz onlara əziyyətdir. Onlar o sənin əməlindən razı qalmırlar. Onu görsən ibadətləri yalnız Rəbbinin üçün et, Allahın qəzəbinə düşər olacaq əməllərdən çəkin, o zaman nədir? Mələklər sevinir. Amma o yerdəki çox pis günahlar edir, asil edir mələklər nədir? O yerə girməzlər. Baxın, mələklər girməyən yerdə də nə olacaq? Xeyir olmaz, mələklər bərəkət olmaz. Yəni onu görədən ədî mömin bax bunu düşünməlidir ki Həmçinin mələklər nədən əziyyət çəkirlər deyir baxın həmçinin deyir necə ki adam övladı əziyyət çəkirsə onlar da əziyyət çəkirlər. Məsəl üçün nə də əziyyət çəkirlər? Bel yəni, pis qoxulardan. Hmm. Ona görə bir mömin deyir hər zaman təmiz olmalıdır. Çünki mələklər möminə yaxınlaşır. Şeytan da yaxınlaşır. Şeytan vəsfiləsə edir, amma möminin möminə insana yaxınlaşması nədir? İnsanın qəlbinə nə verir? Xeyr əməllərə yönləndirir. Hmm. Ləmmətü şeytan, şeytanın vəsfiləsi ləmmətül mələk. Mələkin pıçıldaması, o nədir? Xeyr əmələ yönəlir. Amma insan pak olmayanda, təmiz olmayanda mələklər ona əziyyət çəkirlər. Ona görə deyirlər ki, bax dinimizdə insan boyuna qüsul düşürsə, qüsulu geciktirməsin. Qüsulu olanı mələklər yaxın durmur. Yaxın durmurmu öbür? Yaxın durmur. Yəni qüsulu əsən yəni, qüsusu qala bilərsən, haram Hı -hı. deyil. Hı -hı. Amma ki mələklər nədir? Yaxın, yaxın durmurlar. Həmçinin necə ki Ə e, murdar yerləri insan sevmədiyi kimi mələklər də sevmirlər. Yəni evi də təmiz saxla, hər şeyi təmiz saxla. Yəni paltarın da təmiz olsun. Çünki insanlar bəyənmədiyi şeylərdən onlar da bəyənmirlər. Baxın peyğəmbərimiz sallallahu əleyhi və səlləm məscidə gedərkən deyərdi ki, sarımsaq yeyin. Nəyə görə? İnsanlar əziyyət çəkir, mələklər də əziyyət çəkir. Hmm. <laughs> yəni onun da yeməyi vaxtı var, yəni başı düşdü. Son <laughs> peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir gün Mədinəyə gələndə, e, önünə yemək gətirirlər. Peyğəmbərimiz sallallahu yemir. Sahabi dəstəgä Əbəyüb ilə sar. Yarası Allah, bəlkə yeməyi bəyənmən dey yox, içərisində də sarımsaq var. Dinəyə dey, görə deymən Cəbrayil ilə görüşəndə istəmirəm ona əziyyət olsun. Yəni onun yeməyi vaxtı var. Çünki elə vaxtı ki, Cəbrayil gəlir, ona əziyyət olmasın. Yəni insanlara əziyyət olan, bəyənmədiyi pis qoxular, onlarə bəyənmir. Ona görə mömin hər zaman ətir, gözəl ətir qoxumalıdır. O dilləri barətiyi gəlmədi. Yox, o köhnə ovçuların söhbətidir. Üzərlə <laughs> barətiyi gəlmə. Yox, gözəl qoxulardan sürtdü nədir ki, gözəl qoxular. Ona görə də ki, baxın peyğəmbərimiz s.ə.m. Sal mən əkələs və bəsar. Kim deyilsə, sarımsaq və soğan yeyirsə, yəni bunu bişmiş yemeyə aid deyil. Hə. Yəni çiy yemeyə aid. Çiy. Bişmiş soğanı yeyəndə ondan sonra qoxusu qalmır. Amma sarımsaqda fərqlidir. Bəlkə yəni sarımsaqda qalır. Məscidə də yaxınlaşmasın deyir. <gülüyor> <gülüyor> yəni. Yəni onun ki, dinimizdə belə bir qayda var. Ər. Qrestələmsən, ehtiyacın Hı. olub 20 səs sarımsaq, çiy, qoxu gəlirsə namazı evdə kıl, gəlmə məscidə deyir. Hı -hı. Nəyə görə? Çünki deyir, insanlar əziyyət gördüyün ki, mələklərə də əziyyət verirsə. <laughs> Allah Allah. Ona görə insan Quran oxuyanda belə nəyə görə dəstəmazlı ol. Həmçinin Quran oxuyanda bax Quran oxuyanda belə ədəblərdəndir ki, dəstəmazlı olursan, həmçinin gözəl qoxular vur, yəni dişini fırçala. Nəyə görə? Pis qoxu gəlməsin. Çünki sən Quran oxuyanda mələk sənə yaxınlaşır, dinləyir. Mələklərin bir xüsusiyyəti var. Quran oxunmurlar, amma dinləyirlər. Quranı oxumaalsa bizlərə buyurub mükəlləf edirub. Onlara deyilməyib. Onlara desə bizdən çox oxuyardlar. Ona görə onlar oxumadıkları üçün sevilirlər. Gəli möməndən dinləsinlər. Va nə gözəl. Bunu bilmədik. Mələklər biz mələkləri sevməliyik. Ona görə peyğam Həmçinin deyir ki, yəni e, mələkləri sevmək əlbəttə ki, e, insan üçün gözəllikdir. Ona görə də mömün bunun üçün nə etməlidir? Yəni əməllə yaxşı əməllər çoxaldmalıdı ki, mələklər sevsin və sən sevirsənsə, əlbəttə ki, onlar da səni sevecəklər. <laughs> Həmçinin mələklərə qarşı düşmənçilik nə deməkdir? Allah qarşı düşmənçilikdir. Hmm. Olmaz onlara qarşı düşmənçilik. Bax bu da var, çox gözəl mələklərdən birisidir. Yəni məsələlərdən birisidir. Yəni toxunaraq yenə çox gözəl Rəbbimizə şükürlər olsun. Şükür Uca yaşam. Allah təra dualarımızı qəbul eləsin. Amin. Həqiqətən də orucun əsasında gəlin çoxlu-çoxlu dualar eləyək. Amin. Yaşar müəllim, bir telefon nömrəmizi, WhatsApp nömrəmizi daha doğrusu xatırladım. Nənəcilərimiz sual yazmaq istəyirlərsə, WhatsApp nömrəmizdir 055 201 1005. Təkrarlayıram 055 201 1005 bizim WhatsApp nömrəmizdir. Gələn suallar da var Yaşar müəllim. Nə zaman desəniz mən keçid alaram. İnşallah. Bu mövzunu birə qısa qısaldım yalnı yəni, həmin kimi baxın mələklər ə, biz onları sevirik onlar da bizi sevir və üstəlik əlbəttə ki yaxşı aməllərimiz çox olsa <laughs> həmin kimi deyir mələklər ə, salihlərin cənazəsində iştirak edə bilərlər <laughs> bu olmuşdur peyğəmbərimizin vaxtında səhədin müəzz var idi sahabə 6 <laughs> il islamda olur və bütün qəbiləsi buna görə islamı qəbul edir və sonra yaralanır şəhid olur ə düşünün o dünyasını dəyişəndə yəni o qədər onun Allah tərəfin sevimli bəndəsi idi ki peyğəmbərimiz sallallahu əleyhi və səlləm məscidə qaçaqaça gedir. Deyilə yaras niyə belə tələssəsən? Deyir ki 70 min mələk enib səmadan. İstəyirəm ki mən öndə olum. <laughs> peyğəmbərimiz gedərkən barmaqlarının ucunda yürüyür. Yaras nə olur? Elə bir qarışıqdı ki orada bir mələk dayanmasın. 70 min melek bir insanın cənazə namazına gəliblər. Düşünə. Nə, nə, nə edirmiş ki? Səddun vaz, yəni İslam Məddinədə İslamı qəbul edib Aws qəbiləsinin lideri olur. Hı -hı. O vaxtı Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mədinəyə öz səfərini göndərir. Musabbin Umeyri göndərir. Hələ yeni yeni İslam yayılacaq Məkkədə Quraysh əziyyət verir. Yeni bir çıxış yolu axtarıb Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mədinəyə göndərir. Musabbin Umeyr nə şey olur? Mədinəyə gəlib yad bir yer Səddunvaz Aws qəbiləsinin lideri olur. Hı -hı. Öz qohumunu göndərir ki, eşitmisin bura kimsə gəlib bizim gənclərimizi yoldan çıxardır. Hı -hı. Öz qohumunu göndərir. Usayd bin Xudeyri göndər. O Quran oxuyan. Hı -hı. O qarı ki, mələklər enirdi ya. Hı -hı, mələklər hı -hı. Və hələ İslamda değildi. Gedir nizəsi ilə yanına, nizəni yerə vurur ki, niyə bura gəlməsən? Yəni biz güclüyük. Hı -hı. Deyir ki, Musab bin Ümey, Musab bin Ümey deyir ki, bəlkə də mənim sözümü dinləyəsən. Hoşun gəlməsə gedərəm deyir yaxşı özü necə nizə, necəsində sarılıb yerə oturur. Hı -hı. Quran kəm ayələri oxuyandan sonra deyək əşədən ilə ilə əşədənə Muhammed Rəsulullah tərəfi İslam qəbul eləyir. Hə. Yəni, Və ayə belə təsir eləyir. O Seyid dedikdə Quran oxuyanda mələklər gəlirdilər. Hı -hı. Gedir Sa'd ibn Muazın yanına. Hı -hı. Görəndə qaçmaq istəyir. Görür ki Sa'd ibn Muaz bunun rəngi dəyişilib. Bu əvvəl əsəbi getmişdi ki mən Musa ibn Uməri Məddinədən qoğacağam. Görür tamamilə dəyişilib. Nə olub sənə? Hı -hı. İstəyir ki, Sa'd ibn Muaz da Musab ibn Umar'in yanına gətsin, Quran ayələri dinləsin. Bütün qəbilənin lideridir. Hmm. Desə get-getməyəcək. O gəlir bizim gənclərimizi yoldan çıxardır. Yeni-yeni hmm. İslam yayılanda. Deyir ki, sənin xalan oğlun var ha, o Musab ibn Umar da Sa'd ibn Muazın xalasının oğlu gildə qalır qonaq. Hmm. Əs'ad ibn Zurara deyir ki, qaç-qaç xalan oğlunu öldürürlər. Deyək, necə yəni mən qəbilənin liderim, mən ola ola mənim xalam oğluna toxuna bilərlər? Dünyanı yandıraram yani. Hı -hı. Qaça qaça gedir gör ki Khalas oğlu oturub orda, heç kimsə heç kimsə toxunmur. Başa düşür ki ay yollu. <laughs> o seydi, o seydin nə xodur, onu yollıb, bizcə ora gətsin. Gəlir çatır əlində nizə, ey falan kəs. Niye gəlməsə onu görəndə deyirlər ki Musa ömürə bu qəblən liderdir, bundan lütf ilə danış. <laughs> yəni hı -hı. daha çox ehtramlı liderdir. Deyir ki, bəlkə sən də dinləysən. Hoşun gəlməsə durub gedərəm. Hə. Baxın. Yəni yaxşı. Nə var səndə? Məhəmməd nə deyib sizə? <laughs> yəni Məhəmməd oğlu anan oxu. O vaxt çoxları şair idi. Ola hə. şeirlərlə bilirdilər ki, bu doğrudur, bu doğru deyil. Deyil, deyil Quran-ı Kərim ayələri başladı oxumağa. Gördü ki, rəngi dəyişildi. Dedi tayə. Dedi bu Məhəmmədin dedi deyib Allahın kəlamıdır. Dedi Əşrədən və Əşrədən Məhəmməd Rəsulullah İslamı qəbul etdi. Qaydır qəbiləsinə. Yığıb bütün Qəbiləni, Qəbilə lideri. Deyir ki, mən necə insanam? Deyir, sən Hı. çox yaxşı insansan. Yəni ağlım necədir? Ən ağlılımsan. Çox yaxşı insansan, doğru danışan insansan. Deyir, hamımız dinliyim deyir. Bu gündən sonra Hı. əgər İslam'a girməsəniz, sizlə danışmaq mənə haramdır. <laughs> Qəbilənin hamısını yığıb, hamısı bir ağızla bilsə nə deyirlər? Əşhedənə iləhiləllah, əşhedənə Muhamməd rəsulullah. Bir sağ dışında. Mədinədə bütün qəbiləsi İslamı qəbul etdirir. Ona görə də o qədər mələklər. Yəni düşünün, İslam'a çox yardım eləyir. Peyğəmbərimiz səhsə Mədinəyə gələndə hər zaman yanında olub bütün ovs qəbiləsinin lideri. Deyil, o dünyasını dəyişəndə Rəhmanın ərsi titrədi deyir. Nəyə hörmət olaraq? 70.000 mələk indi cənazəyə iştirak eləməyə Peyğəmbərimiz qoşa-qoşa gedir. İstəyirəm ki yəni, mən mən öndə, öndə olum deyir. Hə. Yəni mələklər bu səadün müvazəx xüsüdü? Yox, ola bilər. Bəzi möminlərin də cənazəsinə iştirak eləyə bilərlər imanına görə. Baxın deyir ki, salihlərdən biri. Ola bilər. Ola bilər. Allah təala hörmət olaraq. Baxın deyir ki, salihlərdən birisi Məkkədə bir qadını dəfn edirdi o zaman. Mm hə. -hmm. Qadını deyir apararkən qəbr sanlığına sanki cinlərimizdən götürüb qəbrə qoydular. Böy alim Muhammədün sirrini dəştə gəldim deyir. Yəni heç söylədim, heç səradim ki, kimsə götürdü bunu deyir cinimizdən də. Mm hə. -hmm. Yəni insan deyil, bəşəri bir güc deyil. Mm hə. -hmm. Yəni mələklər qaydanda soruşdum ki, o qadının əməli nə idi? Deyir gündə 12000 dəfədən çox əs-əfəvurə zikrini dilindən düşürməzdi. Allah. <laughs> yəni zikir bu deməyidi. Ona görə mələklər iştirak edə bilərlər. Həmçinin mələklər şəhidi deyil, qanadlarının altında Allahla kölgələndirlər. O hadisə qeyd etdim. Yəni bu da şəhidlər üçün nədir? Bir xüsusidir. Xüsusidir ha. Hə. Yəni ona görə də mələklərin e, Məddinə Məkkəni qoruyurlar. Məl Xüsusi mələklər var. Baxın. E, mələklərin növləri çox. Mələklər vardı ki, yəni e, möminin yaxşı əməl edərkən amin deyəllər. Çox-çox var. Möminlər də əlbəttə ki, onu sevməlidir. Mələklərin bəzi mələklər vardı ki, insana lənət deyə bilər. Bu da var. O. Bax, bunlardan birisi, ən təhlükəli hansıdır? Buyuru Peyğəmbərimiz sallallahu əleyhi və səlləm heç zaman müsəlman qardaşına qarşı dəmirlən deyən hədələmə. Dəmirlən olmaz. Bəzən olur səhvə nədirlər insanlar ee yəni kimsə kimsənə hədəleyəndə dəmiri qaldırır ki səni vuraram. Hə. Yəni düşünün. Və yaxud da ki kimsə kimsəyə dedi ki bu dəmirlə səni vuraram, olmazdı ki dəmiri əlindən qoyana qədər mələkdə ona lənət oxuyardı. A -a. Olmaz. <laughs> Ay, yani əsəbləşəndə hər hansısa bir dala və s. əsəbləşəndə əlinə götürüb dəmiri dəmir və ya dəmir deyəndə yəni dəmir olsun, parça, soyuq, soyuq, soyuq silah olsun, bıçaq olsun, hər hansısa bir şey olsun. Bir müsəlmanı hədəliyərsə, səni vuraram, öldürərəm. Onu əlindən qoyana qədər, yerə qoyana qədər də mələklər onun əllərinə toxuyar ki, Allahın lənəti olsun sənə. Sən müsəlmanı qorxudun. Hmm. Olmaz. <laughs> yəni baxın, onu görə də hə, mələklər deyir, əlbəttə ki, e, küfr edənləri sevməzlər. Hı -hı. Çünki Allah Tala əvvəlki ümmətlərdən Lut qəbilinə həlak edərkən kimin göndərmişdi? Mələkləri göndərmişdi. Mələklər nə ilədilər? Lut qəbilənin bütün o qəbiləni nə ilədilər? Darmadağın edildilər. Altın üstünə çevirdilər. Vərhqodu da güclüdür. <laughs> Zəif məxluq deyillər onlar, çox güclüdülər. Çox güclüdülər. Alta Cəbrail əslamı göndərmişdi. Əvvəlki ümmətlərdə yəni Allah Tala nə edir? Mələkləri göndərdi sonun e, lut göymə olsun, hood göymə olsun, salih göymə olsun. Altını üstünə çevirdilərdi. Çünki Allahın nədir? E, cundun min cunu Allahın əskərlərindən birisidir. Yəni Allahın əmrində hər şey eləyirlər. Hər şey. Səmalar, göy, hər bir şey Allahın əskəri sayılır. Ona görə də Al-Qur'an-ı Kərimdə və ma ya'lamu junudu rabbika illahu rahmanun deyir. Allahın əskərlərinin sayını ondan başqa heç kimsə bilmir. Dağlar, səma, torpaq, çaylar, dənizlər hamı Allahın əskərləridir daş deyər daşar, ud deyər udar. <laughs> Dağıl yer dağılar. Uca Allahın əzəməti altındadır hər bir şey. Bir şey ol deyər olar, kun feyakun. Allahdır əmr edəndə iki dənə söz deyir, iki dənə hərf deyir. Kun ərəb dilində "ol" deməkdir. Əgə qada əmran bir şey olduyanda ol deyər, ol o da dey olar deyir. <laughs> yəni baxın, mələkləri biz e, sevirik. Mələkləri görmək mümkündür ki, yox, görmək mümkün deyil, çünki İnsan onu görsə, yəni e, onu daşıyacaq gücdə deyil. Allah insanı belə yaratmayıb. Amma insan gündə görə bilər. Hə, əsl surətində görə bilməz. Hı -hı. Əsl formasında görə bilməz, yəni. Amma nur kimi görə bilərlər. Və ya peyğəmbərlə misal verəsəm Cəbrayil əleyhissalam iki dəfə öz surətində görüb, o peyğəmbərlə xüsusidir. Vaxtı bəzən olunub kimsə deyib ki, mələk oxşuyurdu, işıltızad belə. Hı -hı. O da indi dəqiq deyil, amma ki, belənçinə e, görmək mümkün deyil. Amma harda görəcəyik möminlər? Baxın, bax. Yenə burdu ortaya çıxır Allah sevgisi. Baxın, innellezine qalū rabbunallāh. O kəslər dedilər ki, Rəbbimiz Allahdır. Hı -hı. Sonra doğru yola yönəldilər. Rəbbim Allah doğru yola yönəldi. Bax Ramazan ayıdır. Oruç tutur, kasıbları yedizdirir, Hı -hı. yəni zikr eləyir. Tetənazzal अलैhimul məlailə. Mələklər ona en, onlara enər. Deyər ki, qorxmayın, üzülməyin. Sonra nə deyənlər? Bax, qəbirdə Axirətdə onları görəcəksən. Bu dünya gözünlə biz görə bilmirik. Qəbirdə deyirlər ki, biz sizin dünya dünyada övliyanız idi, dostunuz idi. Bu gün də sizin dostunuzuq. Yəni səninlə bərabəram, qorxma. Ta sən cənnətə girənə qədər səninlədir. Mələklərlə növlər də var. Axirətdə də, qiyamət qopanda da sən qorxma. Çünki dünyada sənin dostun idi. Nahnu awliyakum fil hayat. Dünyada sizin dostunuz idi deyir. Yəni Allah əmrin səni dostluq etmişəm dünyada. Mömnünlə dostuq edirlər onlar. Mömnü sevirlər, yaxın olurlar mömnə. İstəklə mömnü hər zaman əməldə olsun, evində Quran oxunsun, xeyir olsun, bərəkət olsun. O evdə kər zaman Quran oxunur, zikr, dualar, ibadətlər, ora mələklər gəlirlər, dolurlar evə, dolurlar. O evdə bir ruh, bu evdə bir rahatlıq olur, sevinç olur, evladları sevinç, ailə sevinç. Yəni deyək ki, sizin dostluğunuz. Tahara qədər, cənnətə girənə qədər. Cənnətə girən. Bu işləri qiyamət günü görəcəksən. Qiyamət fərqlidir. Nə deyəcək? Salamun aleykum. Bima sabartum. Səbr etdiyinizə görə Allahın sizə salamı olsun. Fə ne'mə uqbatdar. Nə gözəldir axirət yurdu. Ondan sonra hətta sən cənnətinə, sarayına girənə qədər. Hətta girirsən, hər zaman harda görürlər mələklər möminə sənə salam olsun, salam verirlər. Cənnətdə belə. Cənnətdə. Hətta möminlər, möminlər xidmət belə edəcəklər cənnətdə. Bu dünyada biz onu görməy mümkün deyil. Allah təala nədir? Onları nurdan yaradıb. Amma möminləri sevirlər, sevirlər. Biz də onları sevməliyik. Nə ilə? yaxşı əməllərlə. Əgər həqiqətən də bizim dostumuz olsa, xoşbəxtdir ki, qaranlıq qəbrdə dostumuz var. Rəbbimizə şükürlər olsun. Uca Allah həmsənal olsun. Artıq <laughs> vaxt yaxınlaşır. yaxınlaşır. Baxın, hə möminlərin hə sevinci, hə sevinci hə yaxınlaşır. Oruçdanların iki sevinci var. Yəni iftar anında sevinç, yeyəcəklər, nuşucan olsun. Hı -hı. Və bir də ki, Allahla görüşəndə sevin və bir də bir ay yəni qeyd etdiyim sualları keçməmişdən. Altı buyur Qurani-Kərimdə. Qulu başda bu: "Həniyən bima əslaftum fil əyyamil xaliyyə". Qiyamət günü möminlərə nə deyiləcək? Baxın, insanlar ə, ə arasat meydanında olanda sorusulu gözləyəndə 50 min il qalırlar filan filan o gündəki möminlər deyə yeyib içəcəklər necələr nuşucan yeyin için deyil bu ilk evvel etdikləriniz əməlinin mükafatıdır. Nədir əməlin mükafat oruc. Oruc. Oruçdanlar xüsusilə ayədir. Ramazanınız mübarək olsun deyən həkimiz yazır. Və dinləyicimiz deyir ki, Mərhəban xanım Əliyeva bizim övladımızın müalicəsini üzərinə götürüb fizioterapiya eyni zamanda bir çox prosedurlar. Biz sadəcə sizdən Nə istəyir? E, dua istir. Ha, hansı uşaqtdır bilirsiz? Keçən Ramazanda Zamiq var idi traktorun, ha, kardanına düşən balaca bəli, canım, bəli. qubada yaşayır. Allah şifa versin, Allah razı olsun. Ha. Onun müalicəsinin üzərinə götürənlərdən. Sağ olsun, Geçin, mehriban, mehriban xanım, xanım, Allah ondan razı olsun. Eee, bizə dua, bizdən dua istəyir bütün dinləyicilərdən. Allah qaymağı olsun, istəyir. Allah şifa versin, Allah rahatlaşdırsın. İnşallah yaxşı olacaq. Zikirləri İnşallah. çox aldın. Ramazandır, bərəkət ayıdır. Dilinizdən zikirləri düşürməyin, salavat zikrini düşürməyin dilinizdən. Mhm. E, i̇stər bina və istər həyat evində dəstəmaz almaq eynidirmi? Soruşur bəl, bəl, fərq də nəcib. Bəli, bəli, fərqi yani, yoxdur dəstəmaz. E, Ramazanınız mübarək olsun. Oruçlu olarkən diş fırçalamaq olar mı? Həmçində iftar vaxtı, iftar açarkən ilk öncə namaz qılmaq daha savabdır yoxsa iftardan sonra? Diş fırçalamaq olar. Hı -hı. Heç bir problem yoxdur. Sadəcə diqqət etsin udmamağa, yəni suyu udmamağa, o diş məcunu udmamağa diqqət etsin. Ə birinci qayda budur ki, yeməyini yeyirsən, yəni baxın peyğəmbərimiz sallalləhü əleyhi və səlləm gözəl bir e, sünnəsi var, buyruğu var. Nədir o? Yəni iftarı deyib xurmanız varsa xurma ilə açın. Çünki xurma ilə açmaq xeyirdir, bərəkətdir. Xurma ilə açdın, ondan sonra su içə bilərsən. Xurma ilə açandan sonra demək ki, susuzluq getdi, damarlar islandı, Allahın iznə səhabələr yazıldı. Ondan sonra namazı qıl. Bəziləri gözləyirlər, namazı qılacam Mən sonra açım. Yox, o yanlışdır. Yəni peyğəmbərimizin buyruğuna zidddir. 1-ci iftarını aç, istəsən iftardan sonra dərhal namaz qıl, istərsən bir dey necə deyirlər, bir sudan, heç bir supdan iç. Sonra namaz qıl, arada on səher namazı arasında 5-10 dəqiqə fərq olur, gözləməyə olur. Amma 1-ci orucunu aç, iftarını elə orucun aç, sonra namaz qıl. Mhm. Maraqlı sualdır. Qurani Kərimni oxuyarkən də nə dərəcədə ehtiyatlı olmaq lazımdır? Yəni səhifələrin əzilməsi və s. bununla bağlı. Bəzən də insan ə, barmağını dilinə aparır, səhifələri çevirir. Yəni ə, biraz sanki çox narahatlıqdan görə. Yox, buna görə narahat olmayın, vəsfəsi olmasın. Qurani Kərimə hörmətlə yanaşmaq bəli var. Yəni Qurani Kərimi hər zaman hündürdə saxlamaq bu bir, yəni Quran-ı Kərimi e, vərəqləri vərəqləyərkən, yəni tələsməməyə çalışın, vərəqlər cırılmasın. Hı -hı. Yəni belə ədəblər budur, yəni Quran-ı Kərimə qarşı. Amma ona görə narahat olmayın, birdən e, vərəqi mən, yəni sərt mi çevirdim, yumşaq mı olduysa belə vəsvəsələrə qapılmayın. O, o barədə heç bir problem yoxdur. 77 mesajınız gəlməyib. İlk günü bilmədən 4:49 durub səhər etdim. Bu qəzaya düşərmi? Onda amma bilmədən olmuşam. 4. Yox, yox. Yox, qəzaya düşmür, narahat olma. 4:52-yə kimi idi. Salam olsun yazır dinəcimiz. Aleykum salam olsun. Sualı belədir ki, əvvəlcə deyir Allah günahlarınızı bağışlasın. Amin. Yoxsa da hamilə biri övladı üçün dini ad eşidərsə onu mütləq qoymalıdımı? Yox, yox, yuxuya görə ümumiyyətlə yəni baxın, yuxu ola bilər ki, danışarıq inşallah, yuxu barədə çox soruşurlar. Yuxu müjdə də ola bilər, yuxu xəbərlər də ola bilər, amma dinimizdə yuxuya görə hökm gətirilmür. Yuxu sadəcə yaxşı yuxudur, yaxşı yozun ə e, dostlarınıza danışın, paxla danışmayın, pis yuxunu yozmayın. Pis yuxunu görəndə insan desin ki, Allahım bu yuxunun və şeytanın şərinə sənə sığınıram. 2 rükət namaz qılsa çox gözəldir. Yuxunu, pis yuxunu yozmasa başına heç bir bədbə hadisə gəlməz amma yuxunu yazarsa başına bədbəx hadisə gələ bilər. Ona görə də yuxuya görə hökm çıxarmayın. Yəni yuxuda mən filan ad görüm, mütləq onu qoymalıyam deyə bir şey yoxdur. Hı -hı. Yəni onu görnə rahat olmasın. Aynandır. Bir də necimiz soruşur ki, mən uşaqları dünən də rayona gəzməyə aparmışdım. Bir neçə ailə getmişdik və orada dedilər ki, orucunuzu açın, orucunuzu açmaq sünnətdir. 16 ərəfəsində dünənki orucumuzu açdıq. Doğrudur. Səfərdə olanda orucu tutmaq da olar, açmaq da olar, yəni səfərdə insan ixtiyar, ixtiyar sahibidir. Yəni səfərdə onu tuta da bilər, tutmaya da bilər. Həmin günün qəzasını Ramazandan sonra tutacaqlar. Yəni səfər neçə gündürsə, tutmayıblarsa Onun qəzasını Ramazandan sonra tutacaqlar. Dördə kimi tutmuşdunuz, tutaydınız da. Mən müstəhəb əməllərə çox yer verirəm. Çox istəyirəm sədaqə verim, amma imkanım yoxdur. Bu məni narahat edir. Səni narahat etməsin, çünki müstəhəb əməllər sadəcə sədaqə deyil axı. Gecə namazı müstəhəb əməldir. Çoxlu zikr etməyimiz də əməldir. Ramazan ayında Quran oxumaq müstəhəb əməldir. Yəni müstəhəb əməllər çoxdur. Hansına imkanınız varsa, onla yapışacaqsınız siz. Qəbr hamımızı sıxacaq yoxsa ibadət edənlər nur içində yatacaq yaşar müəllim. Qəbr sıxıntısı barəsində peyğəmbərimizdən belə bir kəlam, kəlam vardı ki, əgər qəbr sıxıntısından xilas olmuş olsaydı, Səhdən Müvaz xilası olar. Səhdən Müvaz bilirsiniz də, o məşhur sahabi ki, 70 min mələk yemmişdi. Burda qəbr sıxıntısından məqsəd nədir? Yəni bəli, ə, Allah qorusun, yəni Allah bizləri imanla bu dünyaya köçürsün. İman üçün bəli, qəbr dil sıxılar deyir ə qabığlar bir-birinə keçər. Mömin üçün sıxılmaq bizsiz nədir? Bunu necə vəsf edirlər? Düşünün ki, bir səfər insan səfərdən gələndə, anası onu qucaqlayanda, anasının sıxmağı, qucaqlaması o evladına zərər verir? <gülüyor> <gülüyor> Yox, ana sevincindən bəzən evladını bağrına basır. Elə bir şeydir, yəni bunu belə bir vəsf edirlər mömin üçün. Aydin də, e, yaşama mümkünse qısa-qısa cavablar verə, çünki həddinə artıq çox sual var. E, salam, üzr istəyirəm bu sualıma görə, amma mən dəqiqləşdirməliyəm. Oruçludur, amma işi elə bir yerdədir ki, ayaq yoluna gedərkən orada su istifadə etmək kimi bir şansı yoxdur. Orcuna təsiri varmı soruşur? Yox, yox, orucuna təsiri yoxdur. Aha. Bucür maraqlı söhbətlərə görə Allah razı olsun sizdən. E, anam dünyasını dəyişib. Allah rəhmət eləsin. E, anam deyir, qurban demişdi. Onu kəsmək mənim boynumda borcdummu? İmkanınız varsa bəli. Əgər bir ananın, bir valideynin üzərində, yəni nəzir qalıbsa, Aha. nəzir edibsə ki, nəzir edibsə amma, məsəl üçün, falan işim düzəlsin, falan şey. Bəli, onu gəlsin, kessin, kasiblərə paylasın. 4:40 4:45-ə qədər yeyib bitirirəm. Belə olar mı? Olar, olar. Qafqaz müsəlmanları idarəsinin təqdimlə başla. Təqdim bir təqdimi təqdimi götürün. O təqv... yəni burada bir şey biz nəyə soruşurlar olar? Eee, çox Hı -hı. E, bəzi insanlarda nə isə fər. Bəzi kalendərə yazıb imsak, namaz vaxtı. Elə zənn edirdi kimsə imsaka qədər bağlamasan, namaz vaxtına qədər yeyə bilərsən, <laughs> süb namazına qədər. Hı -hı. Yəni imsak ehtiyat üçün qoyurlar ki, yəni namaza bir 10 dəqiqə qalmış insan bilsin ki, yəni orucunu bağlasın. Amma imsak ehtiyat üçün qoyulan bir şeydir. Süb süb namazına qədər, süb namaz vaxtına qədər yeyə bilərsən. Eee, hmm. qərbə sualdım. Mənim imkanım yox idi çörəy almağa. Bir qonşum var idi, yaşlı bir qadın idi. O da üzüyünü itirmişdi. Üzüyü mən tapdım. Apardım, satdım, çörəy pula etdim. Amma vicdan əzabı çox çəkirəm qadınla aramız çox yaxşıdır, çox yaxşı qonşudur. Onu qaytarmaq istəyirəm, amma necə qaytaracağımı bilmirəm. Qadın hər dəfə üzüyünü insan itirib şey itəndə axlımda olur. Deyir, üzüyümü kim tapsa, kim götürübsə deyə bəthoa eləyir. Çox sıxılıram. Hər dəfə deyir, haramı olsun ki, üzüyümü apardısa. <laughs> Ney niyə bilər Yaşar müəllim? 53 manata satıb özü də üzüyü. Ehtiyacdan eləmişsiz. O həmin üzüydən imkan var alsın. Nə hə, də 53 manata. Hə, həmin üzüydən alsın. Həmin insanı qaytarsın inşallah. Desinmi ki mən götürmüşdüm falan yoxsa? Yəni əgər bu qonşuluq əlaqələrini pozmağa səbəb olacaqsa, yəni 200 dava-zəvər deməsə amma həmin üzükdən alsın qaytarsın imkanı varsa. Hı, al qaytar evinə bir yerə qoy, özü tapar da yəqin. Çox sağ olun, Allah razı olsun. Özdə desən qonşusu nə də həşət çox isteyirlər bir-birinin. <laughs> Allah ula mərhəmə eləsin. Amin. Ə, e, oruçlu halda maska və çimmək bu tip şeylər olarma? Olar, olar, oruc pozmur, narahat olmaz. Ə, e, Fatiha, İhlas surəsini oxuyub vəfat etmiş yaxınlara göndərmək olar mı? Yaxınlar üçün bax Ramazan ayında ən gözəl şey nədir? Çoxlu çoxlu dualar eləyirəm. Ramazan ayı dua ayıdır. Dua elinki Allahım günahlarımı bağışla. E, dünyasını dəyişən üçün ən faydalı nədir? Peyğəmbərimiz sallallahu əleyhi yəni, və səlləm bizə ən faydalı nəyi buyurub? Birinci dua eləmək, ki, Allahım onun günahlarını bağışla. İkincisi də onun yerinə sədaqə vermək. Baxın nə gözəl bir şeydir ki, Hı -hı. imkanı olanlar da Ramazan ayında tək öz yerlərinə deyil, dünyasını dəyişən valideynləri, yaxınları, dostları, yəni sevdiklərinin yerinə sədaqə versinlər. Çünki onun savabı onlara yazılır. Yəni niyyət tutur ki, məsəl üçün Hı -hı. mən bu yetimə yardım edəcəm. Allah mənim niyyətim odur ki, bunun savabı olsun mən atama, anamə və ya yaxınıma. Yəni bu işləri Ramazan ayında çoxaltmaq daha faydalıdır. Hı -hı. Mən körpə uşaqlayam, namaz qıla bilmirəm. 3 uşağım var. Qorxuram ki, onlar bir-birlərinə xəter yetirər. Nə edə bilərəm? Xəter yetirməzlər inşallah. Namaz vaxtı, yəni onlar bir yerə qoyul, bir yataqlarına qoy, maşallah. Önünə qoy, yanına qoy. Amma Hı -hı. namazı tərk eləmə də önünə qoysun. Önünə qoysun hə. Nəsə xəter yetirəndə durub nəsə edə bilər. Bəli, bəli, bəli. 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 Yanında qoysunlar. İnşallah heç nə olmaz. <laughs> Allah oh. saxlasın. Oh, maşallah. maşallah. Nə yamandılar bunlar. Namaz qılanlarımızın oruç namazını Allah qəbul etsin. İmsaqda tez bağlamamızın bir sakıncası var mı, hoca? Yox, yoxdur. Yəni nəyi qestədilər? Hmm. Yəni ki, e, imsak vaxtı, yəni namaz vaxtı deyək, məsəl üçün deyək ki, saat 3-dür məsəl üçün hmm. də. Bu insan desə ki, mən 2-də bağlaya bilərəmmi? Yəni neçədə istəsən bilərsən. Demək odur ki, qayda budur ki, süp vaxtına qədər yeyə bilərsən, içə də bilərsən, tez də yeyə bilərsən. O vaxta qədər ixtiyar sahibisən. Heç bir problem yoxdur. 1 il oruç tutacağam deyib belə bir nəzir etdim, amma indi işlə əlaqədar tuta bilmirəm. Onun əvəzinə necə verə bilərəm? Yox, elə nəzir olmasın. Çünki 1 hmm. il ardıcıl nəzir. İnsan gücü çatdığı şey nəzir etməlidir. Gücü çatmadığı şey nəzir olmamalıdır. Bəzən görürsən ki, insanlar bəzən coşur, elə bir nəzir edirlər ki, sonra oturur qara-qara fikirləşir ki, axı mənim buna imkanım yoxdur. Ona görə insan malik olduğu, gücü çatdığı şey nəzir etməlidir və bir də belə şey etmə. Mhm. Vula təsiri çəkənlər necə dua etsin? Artıq yorulur insan nə qədər namaz qılıb dua edirəmsə, yenə də olsun. Əstağfurullah zikrini dilindən düşürməsinlər və səbirli olsunlar. Hər bir təqdi Allahın tərqində xeyir var. Əstəğfurullah zikrini dilinizdən düşürməyin. Allah sizə evlad qismət eləsin. Amin insal. Özdə nə yaşınız var? Keç düşürməyin. E, sadəcə Yaşar məmin dediyi kimi çünki əstəğfurullah zikrini Yaşar məmin çox tövsiyə edirdi. Keçdiğimiz illərinə də bir çox insanın övladı dünyaya gəldi sırf əstəğfurullah zikrini söyləyən dinləyicilərimizdən. E, Allah sizdən razı olsun. Sadəcə bu e, proqrama görə təşəkkür etmək istədim. Bu dəir bizə sədəqə ehsan faydıdır. <laughs> Sağ olun. <gülüyor> <gülüyor> ə, salam verişə qulaq asıramsa bir səbirsizliklə gözləyirəm. Ammac bilmirəm saat neçədə başlayır axşam? Saat, ə, saatı deyərdiniz. 17.30, yarım saat, yəni 18-də deyil 17.30-da başlayırıq. Yarım saat tez başlayır artıq bu saatdakı verlişimiz. Sualım belə olacaq. Mən gecə namazın və gecə zikirlərinin səbabını Yaşar müəllim deyərdiniz, bir də hər məsciddə də qadınlar üçün ə yer olmur. Bir rayonda oldum, bura qadına buraxılmır. Bu nə dərəcədə düzgündür? Zikirlər barədə də xahiş edirəm. Deyirsiz. Bax o məsciddə olan məsələni mən bilmirəm. Onun məscid rəhbərliyi qərar verir. Yəni qadınlar üçün yer varmı, yoxmu? Evet. Ümumiyyətlə, ümumiyyətlə baxın, qadınlar bəzən ki tələsirlər. Qadın üçün baxın, peyğəmbərimiz buyurur ki, qadın üçün ən fəziletli namaz hansısa hardadır? Uh -huh. Evində qılınan namazdır. Əminlərəm. Hə, bəli. Çünki qadının evində qılınan namaz məsciddə qılınan namazdan daha fəzildir, daha üstündür. Ona görə qadın sən çünki nədir? Qadının işi var, ailəsi var, evladı var. Sənin evində qıldığın namaz daha üstündür məsciddən. Hə. Ol gör nəyə aran qalma. Bizə <laughs> ki hə, yaşamağım üzü istəram. Pandemiya ilə əlaqədar bir də bu il artıq ə, məscidlərdə qılmaq olur. Bəki deyirəm kişilər çox olur, ona görə qadın yeri yoxdur deyirlər. O da ola bilər. O məscidlərdə belə də olur, belə də olur. Hı. Yəni o indi imkanla əlaqə gəldi və yaxud ki o ola bilsin tədricən şərait yaradılır. Hı, bələ, zikirlə bağlı nə deyirdi? Zikir. Ha, hə, zikirlə bağlı deyir ki, bir mövzunu qoyarsız zikirdən bağlı. Bir də ə, ailə razılığı olmadan yaxud valideynlərindən imtina edib kəbin kəsdirmək bu günahdırmı? Əlbəttə böyük günahdır. Yəni qız, qadın xeylağ deyək, qadın ə, Hı -hı. atasının icazəsi olmadan evlənə bilməz. Buyuru Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, dinimizə görə belədir. Bir qadın vəlisiz. Vəli nədir? Yəni atası. Vəlisiz evlənərsə onun kəbini batıldır, batıldır, batıldır olmaz. Olmaz. Hı -hı. olmaz. Ata, çünki nəyə görə? Yəni insan bəlkə valideynin bilir sənin falan kəs evlənməyə də ə e, xeyr yoxdur və yax da sən bilmirsən, qız uşağı hər şeyi araşdıra bilmir bəlkə də. Həli. Ona görə də ata əhəmiylidir. Atanın icazəsi olmadan olmaz. Sizə qulaq asdıqça özümdə güc tapıram, Yaşar müəllim, bu il oruç tuturam sayənizdən. Maşallah, Allah qəbul eləsin. Aha. <laughs> Allah insana güc verir. Sağ olasınız. Sizə təşəkkür edir. Sadəcə dinləyicimiz. Allah sizdən razı olsun. Yazır dinləyicimiz, sualım deyir belədir. E bilməyərəkdəndir, pis söz danışmışam, küfr etmişəm, orucum pozulubmu? Yox, yox, oruc pozulmur. E səvabı azalabilir, amma oruc pozulmur. Bilməyərək etsək səvabı da azalmır, arinat olmasın. Bilə-bilə eləmi, bilməyərək? Yoldaşım oruç tutur, mən tuta bilmirəm, amma hər e, onunla bərabər dolandırəm, yeməkləri hazırlayıram. Allah razı olsun. Siz də tutarsınız inşallah. i̇nşallah yani, İmkan olul, bəlkə indi tuta bilmirəm, müəyyən səbəblər var. Aha, Gülsel yazdım. Allah sizdən az olsun. Uğşaqlıqdan dərs sizə qulaq asıram. Sizdən çox şey öyrənmişəm. Maşallah. Eee, hə. insana halallıq verməməyin nə deməkdir və qalb qırmaqın günahı nədir? E, soruşur dünən, amma çatmayacaq yəşər mənim. Sabah o suala mütləq cavab qaydaq o suya inşallah. İnşallah, çünki saniyələr qaldı Yaşar müəllim. Hə. Ardasa bir 30 saniyəmiz hə. var. Onda qısa bir e, sual verəyim. Hmm. Ə e, dinləyicimiz 3844 sualınız başa düşmədim. Təkrar yazın xahiş edirəm. E, sizdən çox xahiş edirəm mənə səhər və axşam iftar saatı neçədə açılmağın dəyərdirsə Qafqaz müsəlmanları idarəsinin təqvimini çıxardın, oradan baxın biz də onlara uyğun olaraq açırıq onsuz da. 9 ildir dinləyirəm, 10 ildir oruç tuturam. Maşallah. Aha, e, o deyir ki, e, yoldaşım təzəcə rəhmətə gedir. Allah rəhmət eləsin. Səbirli olun. Bəli. Səbəblə çox çox dua elin, siz də dua elin. Yaxşı mən baxdım. Rəbbimizə həm də olsun, ə, suzluq getdi, damarlar islandı, Allahın izniylə savablar yazıldı. Ya Zeljalal wal Ikram, Ya Hayyul Qayyum. Ey bizi yaradan, yaşadan, ey bizə bir-birindən gözəl nemərlər bəxş edən uca rəbbimiz. Sən böyüksən, qüdrətlisən, biz isə acizik. Sən zəngisən, bütün mülkün sahibi sən, biz isə sənə muhtacız. Sən tək, bərabər olmayan, şəriksiz olan Allahsın, biz isə günahlarla özümüzə zülm etmiş sənin aciz qulların. Biz sənin rəhmətinə çox muhtacız. Sənin mərhəmmətindən ümid üzməyib əf isəyirik. Tövbe edirik, Ya Rahim, Ya Gəffar, Ya Qovab ya zelcelalü velikram səndən diləyirik şahid edirik ki sən Allahsən səndən başqa ibadəhə haqq məbud yoxdur sən tək sən heç kəsə möhtac qalmayan doğmayıb doğulmayan və təy bənzər olmayan sən ya zelcelalü velikram ya hayyü kayyum ey bitməz xəzənlərin sahibi hər şeyi qadir olan sensən ya zelcelalü velikram ey əzəmətli adlar sahibi bir miskin qul kimi səndən diləyirik ya zelcelalü velikram ya hayyü kayyum ya Allah ya Sənin bütün gözəl adlarınla səndən istəyirik. Sənədir dualarımız Allahım. Səndən başqa ibadəhə haqq məbud yoxdur, ey yenilmaz güc və qudret sahibi olan Rəbbimiz, Ya Əzəli, Cəlali və İkram, sənə bol-bol gözəl mübarək həmd sənlər olsun, hər halımıza şükürlər olsun, səndən çox razıyız, ey Rəbbimiz, sənə şükürlər olsun ki, bizə hidayət vermisən, bizlər insanları arasından seçib ibadəyə yönəltmisən, namaz qılma, oruç tutma, zikr etmək, dua etmək kimi gözəl nemətlər vermisən bizə, bu gözəlliklər itirən kəslərən etməbizləri, sənə çoxlu şükürlər olsun. Ya Zelzalali vel ikram, ya Hayy ya Qayyum, rahmet biz acizlərə, yarattığınların sayı qədər çox. Sənin yarattığınların sayı qədər çoxlu salam və xeyr-duan olsun nur üzlü peyğəmbərimizə, onun əshabına, əhl-i beytinə. O gözəl peyğəmbərimizin, peyğəmbərimizlə Firdevs cənnətində bərabər olmaq istəyirik səndən. Ya Zelzalali vel ikram, peyğəmbərimizin istədikləri xeyrləri səndən istəyir, sığındığı şəhərlərdən sənə sığınırıq. Ya Zelzalali vel ikram. Ya a'wal, ya ilahi, ya okhir, ya zahir, ya batin, borcu qalmaqdan sənə sığınırıq, borcumuzu ödəməkdə bizə yardım elə. Ya zelgalal və ikram, ya hayy, qayyum, yaxşı aməllərə yönəlt bizi, acizliyimizi görürsən, sənə möhtacıq. Ya zelgalal və ikram, tövbə edirik, tövbələrimizi qəbul elə. Sən səm bəndələri qoruyan, qoru bizləri pis xəstəliklərdən, xəstələrimizə şəfa ver. Ya zelgalal və ikram, ya hayy, qayyum. Sən bizim bu gözəl vətənimizi qoru, dövlətçiliğimizi qoru, üçrəngli bayrağımız həmişə yüksəkliklərdə dalğalanсын. Əminəmanlığımız, sabitliğimiz, müstəqilliyimiz daimi olsun. Amin. Ölkəmizin, ölkəmizə qarşı hilə quranları öz hilələrində məyus eylə, Ey Rəbbimiz. Ey Rəbbimiz, ölkəmizi məkr düşməllərin hilələrindən qoru, Amin. Ey Rəbbimiz. Sən bizim bu gözəl vətənimizi qoru. Əminəmanlıq, sabitlik çərçivəsində oruclar tutur, namazlar qılırıq. Allahım sənə həmd olsun. Vətənimizin keşində duran əskər və zabitlərimizi qoru, onlara güc, qüvvət ver, sağ-salamat ailələrinə qovuşdur. Vətən müharibəsində şəhid olanlara şəhadətini qəbul elə, dərgahında uca məqama yetişdir. Ey Rəbbimiz, bu gözəl vətənimizin müstəqilliyi üçün öz gücünü, bacarığını sərf edən ölkə rəhbərlərimizə ilham eləyib qaramlarını, bütün işlərində müvəffəq elə, uzun ömürlər bəxş elə. Ya Əzəlzəl, Ya Əkram, Ya Hayy, Ya Qayyum, Ya Mücib, sən bizi övladlarımızı qoru. Salih qullarından ilə eyyyə əzəl gələl və ikram övladı olmayanlara gözlərin nuru olacaq salih övladlar bəxş eylə eyyyə əzəl gələl və ikram allahım bərəkət rəhmet fəzlət və ruzi qapısını üzümüzə aç allahım səndən üz çevirməyən və sabit xoşbəxtlik diləyirik Ya Zelzal Jalal ulikram, ya Hayya Qayyum, axirətdə hesabımızı asan elə, bağışladığın qulların sırasına daxil elə biz acizləri, bizə hikmət bəxş elə, bizə qarşı həmişə mülayim ol, günahlarımıza görə bizə cəzalandırma, bağışla, ya Zelzal Jalal ulikram, ya Hayya Qayyum, sənə, səni zikr etmək, sənə şükr etmək, sənə layiqin ibadət etmək üçün bizə yardım elə, ya Zelzal Jalal ulikram, ya Rahman, bizim nemətlərimizi, nemətlərini bizlərə bol-bol ver. Ey Rabbimiz, ruzumuzu bol bərəkətlə ilə, evi olmayanlara gözəl ev nəsib ilə, evlənməyənlərə gözəl ailə qurmağa nəsib ilə, övladlarımızı sənə itaat edən, səni sevən bəndələrinə ilə sıxıntı olan sıxıntı aradan qaldır. Ya əzəl gələr və ikram, səndən fəzlətini, rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sensən. Ya əzəl cəlal və ikram, ya qərib, ya mücib. Bizi yaşatdığın müddət ərzində qorxu, sıxıntılarımız aradan qaldır, həmişə qəlbimizə sevinç, fərəh ver. Dünya atam bizim üçün yaxınlaş, yüngülləşdir, ya əzəl gələr vəlikram, ya məjid. Dünyasını dəyişən valideynlərimizin günahlarını bağışla, məkanlarını cənnət eylə, dərəcələrini artır, sorul sualsız cənnətinlə mükafatlandır, ya əzəl gələr vəlikram, ya budu sənin sevgini istəyirik, səni sevənlərin sevgisini istəyirik, sənin sevgini qazandıracaq əməlləri sevməyi istəyirik, ya əzəl gələr vəlikram Ya Fettah, sənin açdığın qapını heç kəs bağlaya bilməz. Bağladığın qapını heç kəs açıba bilməz. Lütfunla, bərəkət, rəhmət, əf qapılarını üzümüzə aç. Bizləri köməksiz buraxma. Ya Zelgaleli və İkram, bizi tək tənha qoyma. Salih övladlar bəxşə ilə, Ya Zelgaleli və İkram, nemətlərini bizə geniş ver. Ya Zelgaleli və İkram, sənin bu gözəl əzəmətinlə adınla səndən istəyirik. Allahın bizi rəhmətinə bürü. Ey Rəbbimiz, Ya Zelgaleli və İkram, Ya Latif Lütfünə layiq gör bizi, sənin qəzəbinə səbəb olmaqdan sənə sığınırıq, Ya Latif, günahlarımızı bağışla, lütfünlə lütfünlə bizləri bağışla, Ya Zəlgərləli və İkram, oruç tutanların orucunu qəbul elə, sədaqə verənlərin sədaqətlərini qəbul elə, iftar süfrələri açanları mal mülklərini bərəkətlə ilə Allahım, amin. övladlarını bərəkətlə ilə Allahım, Amin, Amin, Amin.